Salam əziz dostlar, yoldaşlar, hər birinizi yeni videoda xoş gördük. Bu videoda da sizlər üçün ədədi ardıcıllıqlar silsilələr mövzusunun 3-cü bölməsini izah edəcəm. Bölməmizin adı həndəsi silsilələr, sonsuz həndəsi silsilənin cəmidir. Deməli, keçək suallara. Suallara keçməzdən əvvəl qeyd edeyim ki, bu cür videoların davamı üçün kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Deməli, bundan əvvəl də ədədi silsiləyə baxmışdıq. Yəqin ki, bu dəfə də düsturları oxumusunuz, qaydaları bilirsiniz. Başlayaq birinci sualdan. Deməli, deyir ki, həndəs silsilədə B3, 6, B4, 12 olarsa silsilə vurğunu tap. Silsilə vurğu Q hərfinə işarə eləyirdik. Bu bərabərdir qonşu ədlərin nisbətinə, yəni B4 bölünsün B3-ə. Bu da bərabərdir 12 böl 6, yəni cavabımız 2. Silsilə vurğumuz birinci sualda 2. İkinci sualda da silsilə vurğunu soruşur Q-nü. Yenə qonşu ədləri bir-birinə bölməliyik. B5-i bölürük B4-ə. Bu da bərabərdir 20 bölünsün 5. Burada cavabımız 4. Üçüncü suala baxaq. Üçüncü sualda deyir ki, B1 bərabərdir 162, B2 bərabərdir 54, 6-cı əddi soruşur, B6-nı soruşur. B6-nı tapmaq üçün biz B1-i vurmalıyıq Q üstü 5-ə və yaxud elə B2-nin özünü Q üstü 4-ə də vurmaq olar. Mən bu yolla tapacağım, B2-ni Q üstü 4-ə vuracağım. B2-ni bilirəm, Q-nü necə tapım? Q-nü tapmaq üçün də B2-ni B1-ə bölüb tapmaq olar. Yəni 54-ü bölürük 162-yə. Bu da hər ikisini elə 54-ə böləndə 3-də 1 qalır. Yəni Q 3-də 1-dir. Aparıram, burada yerinə yazırım qiymətləri. B2 vurulsun. B2'miz 54 idi. 3'də 1 üstündə 4. Bu da bərabərdir. 54 vurulsun. 81'də 1. 54 ilə 81'də hər ikisi 27-yə xıs eləsəm, 54'ü 27-yə bölündə 2, 81 27-yə bölündə 3 qalır. Yəni məxrəcdə 3, sürətdə isə 2 qaldı. Yəni 6-cı əddimiz 3'də 2. Keçdik 4-cü suala. 4-cü sualda da bizə B1 bərabər 48 verib, B2 bərabər 24 verib. 8-ci əddi soruşur, B8. Mən yenə B8-i 2 cür tapa bilərəm. B1-i vuraram Q üstü 7-yə, ya da B2-ni vuraram Q üstü 6-ya. Yenə B2 vur Q üstü 6 daha rahatdır. Əvvəlcə Q-nü tapmaq üçün isə B2-ni bölək B1-ə. Yəni 24 böl 48, bu da 2-də 1 eləyər. Aparıb indi burada qiymətləri yerinə yazsaq, deməli B2 vurulsun, yəni 24 vurulsun, Q üstü 6, yəni 2-də 1 üstündə 6. Bu deyilir 24 vurulsun, 2-də 1 üstündə 6, 64-də 1 eləyər onda. 24 ilə də 64 hər ikisini 8-yə xıs eləsəm, burada 3, burada isə 8 qalır. Yəni məxrəcdə 8 qaldı, sürətdə 3. 4-cü sualda cavabımız D variantı. Keçdik 5-ci suala. 5-ci sual deyir ki, B1 bərabər 2, Q bərabərdir kökdə 5. B3-ü tapın. B3-ü tapmaq üçün B1-i vurmalıyıq Q-nün kvadratına. Yəni 2-ni vurmalıyam kökdə 5-in kvadratına. Yəni 2 vur 5, cavabımız 10. Yəni D variantı. 6-cı sualda deyir ki, sonsuz azalan həndəs silsilədə Q 3-də 2, S 30-dursa B1-i tap. Sonsuz azalan həndəs silsilənin cəmi S bərabərdir B1 bölünsün 1 çıx Q düsturundan hesablanır. Bizdə burada heç nə, S-i verib, Q-nü verib B1-i soruşur. Buradan da məxrəcinə 1 yazıb çarpaz vursam, yəni B1-i tapmaq üçün biz S-i vurmalıyıq 1 çıx Q-yə. S-imiz neçədir? 30-dur. 30-u vurmalıyıq. Q-miz də 3-də 2-dir, yəni 1 çıx 3-də 2-yə. Bu da bərabərdir 30 vurulsun, 1-dən 3-də 2 çıxanda 3-də 1 qalır. 30-da 3-də 1-ə vuranda cavab 10 eləyər. Yəni 6-cı sualda cavabımız C variantı. Keçək 7-yə. 7-ci sualda da sonsuz azalan həndəs silsilədən yenə B1-i soruşur. Dedik B1-i tapmaq üçün biz S-i vurmalıyıq 1 çıx Q-yə. Qiymətləri yerinə qoyaq. 24-ü vurmalıyıq 1 çıx 3-də 1-ə. Yəni 24-ü vurmalıyıq 3-də 2-yə. 24'ü 3'e bölündə 8 qalar. 8'də bu 2'ye vursam
16 eləyər. Sonra 8-ci suala baxaq. Bu səfər həndəs hissələrin cəmini, yəni S-i soruşur. Dedik, S-i tapmaq üçün B1-i 1/2-yə bölürük. B1-imiz 10/9-dur. Bölürük 1/2-yə, yəni 1/10-1-ə. Bu da elə qalır 10/9 bölünsün, məxrəcə də 10/9 qalır. Bunlar da bir-birinə böləndə elə 1 eləyər. Deməli, bu sonsuz həndəs hissələrin cəmi 1 imiş. Keçdik 9-a. Yenə cəmi soruşur, S-i soruşur. Bir də yazıram düsturu. Hər dəfə yazacağam ki, düsturu əzbər beyninizdə qalsın. S bərabərdir B1 bölü 1/2. Sizə də məsləhət görürəm ki, misallar yazanda hər dəfə düsturu da yazın. Qiymətləri qoyaq yerinə. B1-imiz 2/1-dir. 1/2-imiz də 4/1-dir. Bu da eləyir 2/1 bölünsün 4/3. Bunları da necə bölürdük? Birinci kəsir, yəni sürətdəki olduğu kimi qalır. Vururuq ikincinin tərsinə 3/4-ə. 4-lə də 2 burada gedir. 2 qalır, yəni hasil eləyir 3/2. Keçək 10-cu suala. 10-cu sualda deyir ki, sonsuz azalan həndəs hissələrin cəmi soruşur. S-i soruşur yenə. S dedik bərabərdir B1 bölünsün 1/2-yə. B1-imiz, yəni birinci həddimiz, baxın 3-dür. Q-müz isə nəyə bərabərdir? İkinci həddi bölürük birinciyə. Yəni B2-ni B1-ə, yəni 2/3. Q-müz də 3/2 eləyir. Bax, həqiqətən hər dəfə həddləri elə bil 3/2-yə vurublar. Deməli, onda aparıb bunları düsturda yazsaq, S bərabərdir 3 bölünsün 1/3/2. Yəni 3 bölünsün 3/1. O da 3 vurulsun 1/3, yəni 9 eləyər. Deməli, 10-cu sualda cavab D variantı. Eyni qayda ilə 11-də tapaq. Yenə baxın, hər dəfə 36 6 olub, sonra 1 olub. Yəni Q-müz 6/1-dir. Yəni ardıcıl həddləri bir-birinə bölməklə tapmaq olar. Birinci həddimiz də 36-dır. Yenə cəmi soruşur. 36 bölünsün 1/6/1. Yəni 36 bölünsün 6/7. Bunda nə edirik? 36-nı vururduq 7/6-ya. Bu da neçə eləyir? 6/7 qalmır. Burada mən səhv yazmışam. Deyirəm, bax, bu nə? 6/7 hardan qaldı? 1-dən 6/1 çıxanda 6/5 qalır. Mən çaşıb topladım. 6/5 qalır. 5/6-ya vurmalıyıq. Burada da 36-nı 5-ə bölsəz 7/2 qalır. 7/2-də 6-ya vuranda 43/2 eləyər. Yəni 11-ci sualda cavabımız olmalıdır Y variantı. Keçdik 12-yə. Deyir, birinci həddi 4, yəni B1 bərabər 4. Üçüncü həddi 16, yəni B3 bərabər 16. Olan həndəs hissələrin ikinci həddini tapın. Bax, B1, B2, B3. Orta həddin qaydasından istifadə edib tapa biləcəm. Başqa üsulları tapmaq olar. Orta həddimiz B2-dir. Bilirik ki, həndəs hissədə orta həddin kvadratı bərabərdir digərlərin hasilinə. B1 vur B3-ə. Yəni 4 vur 16-ya, yəni 64-ə. B2-nin kvadratı 64 isə B2 həm müsbət, həm də mənfi 8 ola bilər. Ona görə cavabımız müsbət mənfi 8, yəni A variantı. 13-də də eyni bu qayda ilə tapmaq lazımdır. Baxın, ikinci, dördüncünü verib, üçüncü həddi soruşur. B2, B3, B4. Görürsünüz, ardıcıl həddlərdir. Ortadakının kvadratı bərabərdir kənardakıların hasili. B2 vur B4. Yəni 3 vur 27, 81. Əgər B3-ün kvadratı 81 isə B3 özü müsbət və ya mənfi 9 ola bilər. Yəni 13-də cavab Y variantı. Keçdik 14-də. 14-də deyir ki, B6 bərabərdir 96, Q bərabər 2, B4-ü tap. Mən bilirəm ki, B6-nı daha doğrusu Q-nü tapmağın belə də bir üsulu var ki, Q bərabərdir dedik ardıcıl hədlərin nisbətində, yəni BN bölünsün BN çıx 1-ə. Həm də Q-nün belə də bir düsturu var. Q-nün üstündə N çıx K bərabərdir. Deməli B üstü BN bölünsün BK.
Bu nə deməkdir? Məsəl üçün, mən B6-nı B4-ə də bölüb, Q-nün özünü yox, bu səfər 6 çıx 4 neçə eləyir? 2 eləyir də. Yəni, Q-nün kvadratını tapa bilərəm. Deməli, B6-nı B4-ə bölündə Q kvadratını verir. Ona görə də, və yaxud heç belə yazma ehtiyac yoxdur. Bu düstur bizə lazım olacaq, amma elə belə yazaq geçsin də. B6-nı tapmaq üçün mən B4-ü vurmalıyam Q-nün kvadratına. Bu 4 ilə 2-nin cəmi bizə 6 verir. İndi B6-mız 96-dır. 96 bərabərdir. B4 vurulsun. Q-miz də 2-dir. 2-nin kvadratı 4. Buradan da B4 tapmaq üçün aydın məsələ ki, mən 96-nı 4-ə böləcəm. Yəni 24 olacaq. Amma bayaq yazdığım o Q-nün düsturda bizə lazım olacaq. 15-i də elə buradan yazaq. Baxın, B1-i verib 3, Q-nü verib 2, B5-i soruşur. B5-i tapmaq üçün biz B1-i 2 üstü 4-ə vurmalıyıq. Yəni 3-ü vurmalıyıq 2 üstü 4-ə. 3 vur 16, o da 48 edir. Yəni 15-ci sualda cavab D variantı. Keçək 16-ya. 16-cı sualda deməli B2-ni verib -6, B3-ü verib 18, B5-i soruşur. B5-i tapmaq üçün mən B2-ni Q kubuna vurub tapa bilərəm, ya da istəsəm B3-ü Q kvadratına vurub tapa bilərəm. Mən bundan tapacağım. B3-ü bilirəm 18, qalır Q-nü tapmaq. Q-nü tapmaq üçün də B3-ü elə B2-yə bölüb tapa bilərəm. Yəni 18-i -6-ya bölərəm, Q -3 taparım. Aparım yuxarıda yerinə yazıram. B3 vurulsun, yəni 18 vurulsun, -3-ün kvadratı. O da eləyir 18 vur 9, 162 eləyərdi o da. Deməli 16-cı sualda cavab C variantı 162. Keçək növbətiyə. 17-ci sualda verib ki, B3 bərabər 4, Q bərabər 3. B5-i soruşur. B5 tapmaq üçün dedim ki, mən B3-ünü Q kvadratına vurub tapa bilərəm. B3-ümüz neçədir? 4-dür. 4-ü vururam Q-nün kvadratına, yəni 3-ün kvadratına. 4 vur 9, o da 36. Y variantı. 18 də elə buradan yazaq. Deyir, bu həndəs silsilədə B8-i tap. Baxın, birinci həddimiz 2-də 1-dir. İkinci həddimiz 1-dir. Q-müz neçədir onda? B2 böl B1 ilə tapaq. Yəni 1-i bölməliyəm 2-də 1-ə, Q eləyir 2. Yəni hər dəfə 2-yə vurublar. B8-də tapmaq üçün ən yaxşısı. Baxın, burada neçə dənə həddi görürük? B1, B2, B3, B4-ü görürük. Daxınca. B4-ü elə 2 üstü 4-ə vurmaqdır. B4-ümüz 4-dür. Vururuq. Q-müzdə 2 tapmışaq. 2 üstü 4-ə. 4 vur 16, o da eləyir 64. Yəni 18-ci sualda cavab B variantı. 19-cu sualda deyir ki, ardıcıllardan hansı ədədi silsilədir? Bir enə 1-2 dənə qiymət verib yoxlamaq olur, amma baxın BN-in düsturu biz gördük ki, B1 vurulsun Q üstündə N çıx 1. Bunlardan da buna oxşayan bir dənə B variantı da var. BN bərabərdir 2 vur 3 üstü N. Baxın, indi burada N-ə 1 verin, yəni B1 eləyəcək 2 vur 3 üstü 1, yəni 6. İndi N-ə 2 verək, B2 eləyəcək 2 vur 3 üstü 2, yəni 18. Görürsünüz 3-ə vurdular. Bir dənə də hər ehtimala B3-ü yoxlayaq. 2 vur 3-ün kubu, o da eləyir 54. Görürsünüz, yenə 3-ə vurdular. Yəni deməli hər dəfə 3-ə vurula gedir. Deməli bu həndəsi silsilə əmələ gətirir. Yəni cavab B variantı. 20-də bizə 5-ci həddi verib. B5 bərabərdir 9. Q-nü də verib ki 3. Bizdən də birinci həddi soruşur. B1 tire. Yaxşı, biz bilirik ki, B5 tapmaq üçün biz B1-i 2 üstü 4-ə vurmuşduq. Qiymətlər yerinə qoyaq. 9 bərabərdir B1 vurulsun 3 üstü 4. Buradan da 9 bərabərdir B1 vurulsun 81. B1-i tapmaq üçün mən 9-u böləcəm 81-ə. Yəni 9-da 1 alacam. Deməli, birinci həddimiz 9-da 1 imiş. İndi 21 də elə buradan tapaq geçsin. Yazıb 7, 14, x. Həndəs isə ardıcıl hədlər olursa x-i tap. Bayaq dedim ki, ardıcıl hədlərdə orta həddin kvadratı verir kənardakilərin hasilini. 14-ün kvadratı eləyir 196 bərabər 7x. X-i tapmaq üçün 196-nı 7-yə böləcəm. 2 dəfə 7 14 eləyər. 56-da qalır, o da 8. Deməli, x 28 imiş.
Yəni 7 14 bu da 28-dir. Və yaxud heç bunu eləməsəz belə görürsüz 7 14 olub. Yəni 2-yə vurulub. Deməli siz də 14-ü 2-yə vurasınız. Növbətdə də 28 olacaq. Müxtəlif üsullarla yazmaq olar. Kimə necə rahatsa. Bu da oldu 21. İndi keçək növbətiyə. Bax 22-də artıq bayaq dediyim ikinci yolla yazacağam. Görürəm 5-dir, 10 olub. 2-yə vurulub. Mən də 2-yə vururam 20. Bu belə getdi. 23-ə baxaq. Həndəs hissədə deyir B2 bərabərdir 6, Q bərabərdir 3. Bizə deyir ki, ilk 5 həddin cəmini tapın. Yəni S5-i soruşur. Hə, artıq gəldik S5-in düsturuna. S5-in 2 dənə düsturu var. Bunu yaza bilərik ki, B5 vurulsun Q çıxılsın B1 bölünsün Q çıx 1. Və yaxud biz də yaza bilərik ki, B1 vurulsun Q üstü 5 çıx 1 bölünsün Q çıx 1. İndi baxın B2-ni verib 6 Q-də 3-dürsə, onda B1 neçəymiş? B1 də deməli 2-ymiş də. 2-ymiş ki, 3-ə vurublar Q-yə. 6 alıblar. Onda elə bu düsturuna yazacağım. B1-in yenə 2 yazdım. Vurulsun Q üstü 5. Yəni 3 üstü 5 çıx 1 bölünsün 3 çıx 1. 3 çıx 1. Q-də 3 daxil. 3 çıx 1 2 eləyir. Bu 2-lər gedir. Sadəcə qalır 3 üstü 5 çıx 1. 3 üstü 5-də deməli 243 eləyir. Bir dənə də 1 çıxsam 242 qalar. Yəni cavab D variantı. Keçdik indi 24-ə. 24-də deyir ki, B7 bərabərdir 11. B10 bərabərdir 297. Onun Q vuruğunu tap. Yəni sislə bunu soruşur. Bayaq yanınızdadırsa dedim ki, Q üstündə Q bərabərdir B10 bölünsün B7. Amma 10 ilə 7 arasında fərq nə qədərdir? 3. Deməli bu Q kubuna bərabərdir əslində. Q-yə yox. Yəni 297 böl 11 Q kubuna bərabərdir. Bu da neçə eləyir? 27 eləyir, 291-i. 11-ə böləndə. İndi əgər Q kubu 27 oldusa, Q-müzdə neçəymiş? 3-üymüş. Yəni B variantı. 25-i də eyni bu qayda ilə tapaq. B5-i verib 18. B7-ni verib 72 sislə vurun soruşur. Dedi ki, Q bərabərdir B7 böl B5. Amma 7 ilə 5 arasında 2 vahid fərq var, ona görə Q kvadrat yazmalıyım. 72 böl 18 qiymətləri yerinə yazıram. 4. Q kvadratı 4-sə, Q müsbət 2 də ola bilər, mənfi 2 də. Yəni cavab 25-ci sualda A variantı. Keçək digərinə. %26-da deyir ki, BN həndəs silsiləsində B4 bərabərdir 13. B7 bərabərdir 39. B10-u tap. B10-u tapmaq üçün mən ya istəsəm B4-ü vuraram Q üstü 6-ya. Ya da B7-ni vuraram Q kubuna. Mən yenə bundan yazacağım. B7-ni Q kubuna vurmaqla. Bu daha rahat olar. Amma əvvəlcə Q-nü və yaxud Q kubunu tapmaq lazımdır. Mən də bilirəm ki, Q bərabərdir B7 böl B4. Amma 7 ilə 4 arasında 3 vahid fərq var. Yəni bu Q-yə yox, Q kubuna bərabər. Q kubu B7 böl B4-dür. Yəni 39 böl 13-dür. Yəni 3-dür. Q kubu 3-dürsə heç Q-nü ayrıqda tapmıram. Mən elə burada Q kubu lazımdır, görürsünüz. Q kubu 3-də gətirib yerinə yazıram. B7, yəni 39 vurulsun. Q kubu o da 3. 39-da 3-ə vuran neçə eləyir? 90, 27, 117 eləyər. Deməli, cavab 117 imiş 26-cı sualda. Keçdik 27-yə. Deyir, BN həndəs silsiləsində B2 bərabərdir 10. B5 bərabərdir 25-də 2. Onun vuruğunu tap. Q-nü soruşur. Q dedik ki, B5-i B2-yə böləcəyin, amma 5 ilə 2, 3 vahid fərq var, bura 3 yazacaqın. Yəni mən 25-də 2-ni böləcəm 10-a. O eləyəcək 25-də 2 vur 10-da 1. 25-də 2 vur 10-da 1. 2 ilə də 10 aparsam burada 5 qalacaq. Yəni qalır 125-də 1. Əgər Q kubu 125-də 1-dirsə, onda Q də bərabər imiş 5-də 1-ə. Yəni 27-ci sualda cavabımız B variantı. Keçək 28-ə.
28'də də B5'i verib 7, B8'i verib 56. Bizdən yenə silsilə formu soruşur, 2-nü soruşur. Dedik 2 bərabərdir B8 bölü B5. Amma 8-dən 5 çıxanda 3 qalır. Bura 2 kub yazmalıyıq. 56 bölü 7, 8. 2 kub 8'dirsə 2'nin özü 2'dir. C variantı. 29'da buradan yazıram gelir. 29'da deyir ki B1 bərabərdir 108. Q bərabərdir mənfi 3'də 1. B4'ü soruşur. B4'ü tapmaq üçün mən B1'i vurmalıyam Q'nun kubuna. Yəni 108'i vurmalıyam mənfi 3'də 1'in kubuna. O deyir mənfi 27'də 1. 108 27'ye böləndə 4 qalır. Heç nə, cavabımız mənfi 4. Bu qədər sadə. İndi keçək 30-cu suala. 30-cu sualı bu cəmi soruşur. Heç bir şərt falan da verməyib. 16 üstəgəl 8 üstəgəl 4 üstəgəl 2 üstəgəl və s. Bu sonsuza kimi gedir. Bu 3.10'u göstərir. Və görürəm ki, ardıcılığın hədləri də azala-azala gedir. Yəni bu sonsuz azalan həndə silsilədir. Bunun cəmin düsturu belə idi. S bərabərdir. B1 bölünsün 1 çıx Q. B1 birinci həddimiz 16'dır. Bölünsün 1 çıxsın. Q'müz neçədir? Q'nu tapmaq üçün sonraki həddə əvvəlkinə bölüb tapırıq da. Yəni məsəl üçün 8-i 16'ya bölməklə tapmaq olar. 2'də 1 eləyir. Deməli bunda yenə 2'də 1 yazıram. Bu da eləyir 16 bölü ilə 2'də 1. Bu da 32 eləyər. 16'nı 2'də 1'ə bölmək 2'yə vurmaqdır. Yəni cavab 32. Yəni bu sonsuza gedən cəmi toplasan 32 eləyər, çox maraqlıdır. İndi keçək 31'ə. %31'də deyir ki, B1 bərabər 2, B6 bərabər 64. Silsilə vurğunu tap. Dedik ki, Q bərabərdir B6 bölü B1. Amma 6 ilə 1'in arasında 5 vahid fərq var. Bura 5 yazmalıyım. Yəni 64 bölü 2, 32. Əgər Q üstü 5, 32'dirsə, Q deməli 2 imiş. A variantı. 32-ci sual deyir ki, bu ardıcıqlardan hansı həndəs silsilədir? Bax, həndəsi silsilən düsturuna oxşayan, tam mənada oxşayan yoxdur, amma biraz da heç olmasa oxşayan budur. Gəl həqiqətən qiymətlər verək. 32-ci sualda deyirik ki, x-n oxşuyur. x-n bərabər 3 üstə n. N-ə 1 versəm, x1 bərabər 3. N-ə 2 versəm, x2 bərabər 3'ün kvadratı, yəni 9. Baxın, görürsünüz, 3'ə vuruldu. Deməli, növbəti neçə olmalıdır? 27 olmalıdır. Həqiqətən, x3 bərabər 3 üstü 3, o da 27 olur, görürsünüz. Yəni, hər dəfə 3'ə vurula-vurula gedir. Yəni, burada həndəs silsilə olan ikincidir. Burada deyir, ardıcıqlardan hansı həndəs silsilədir? Bax, burada da oxşayan, burada da ikinci oxşuyur. 2 üstü mənfi. Mənfi olanda nə olar? Baxın 33'də. X-n bərabərdir 2 üstü mənfi n. X1 bərabərdir 2 üstü mənfi 1, yəni 2'də 1. X2 bərabərdir 2 üstü mənfi 2, yəni 4'də 1. X3 də bərabərdir 2 üstü mənfi 3, yəni 8'də 1. Görürsünüz, hər dəfə 2'də 1'ə vurula-vurula gedir. Yəni bu həndəs silsilədir. Özü də silsilə vurğu 2'də 1'dir. Yəni həndəs silsilə oxşayan ilə burada ikinci idi. 33'də də B variantı. Gəldik bu tərəfə. 34'də deyir, ardıcıqlardan hansı həndəs silsilədir? Həndəs silsilə nə idi? Ya eyni dəfə arta-arta getməlidir, ya da eyni dəfə azala-azala. Bax, burada 5'i 11'ə, 5'i neçə vurun 11 eləyir. Belə bir natural ədəd yoxdur. Amma bu həndəs silsiləyə də oxşamır. Məsələn, burada 6'nı 4'ə vurublar 24. 24 4'ə vuranda 96. Yəni deməli bu həndəs silsilədir və silsilə vurğumuz da yenə 4'dür. Burada hansı həndəs silsilə oxşuyur? Burada da elə B variantı. Baxın 3 olub 12, 4'ə vurublar. Təzədən 12'ni 4'ə vursan 48. Yəni burada eyni ədədə vurula-vurula gedirsə, deməli bu da həndəs silsilədir. Keçdik indi 36-ya. 36'da B7'ni verib Q3 B7. Bizdən də B5 vurulsun, B6 vurulsun, B7 vurulsun, B8 vurulsun, B9 istəyir. Bayaq dediyim kimi, orta həddin qaydasından B7 6 ilə 8'in ortasıdır. Yəni deməli B7'in kvadratı bərabərdir B6 vur B8. B7 həm də B5 ilə B9'un da orta həddidir. Deməli B7'in kvadratı bərabərdir B5 vurulsun B9.
Aparıb yuxarıda B5 vur B9-un əvəzinə də B7-nin kvadratı yazsam. Vurulsun B6 ilə B8-in əvəzinə də B7-nin kvadratı yazdıram. Bir yəni ortada vur B7-nin özü. Bir dənə də vur B7 yazıram. B7 kökdə 3-dür. Onda olur kökdə 3-ün kvadratı vur kökdə 3-ün kvadratı vur kökdə 3. Bu da eləyir 3 vur kökdə 3. Yəni 9 kökdə 3. Deməli bu hasil 9 kökdə 3-ə bərabər imiş. Yəni 36-cı sualda cavab C variantı. İndi gəldik 37-yə. Deməli 37-ci sualda da bayaqki sual oxşuyur. Verib ki B2 vurulsun, B3 vurulsun, B4 vurulsun, B5 vur, B6 bərabər 243. Bizdən B4-ü soruşur, bax ortadakı. Biz bilirik ki B4-ün kvadratı bərabərdir. B3 vur, B5. Həm də B2 vur, B6. Yəni B2 vur, B6-nın əvəzinə B4-ün kvadratı yazıram. Vurulsun B3 ilə B5-in də əvəzinə B4-ün kvadratı yazıram. Bir də B4-ün özü var. Bu bərabər 243. Burada B4-dən 2 dənə, burada 2 dənə, burada 1 dənə. Yəni B4-ün üstü 5 eləyir. Bərabər 243. Hansı ədədin üstündə 5 243-ə bərabərdir? 3-ün. B4 deməli 3 imiş. Yəni həqiqətən 3 üstü 5 243-dür. Bunu əzbər bilsəz yaxşı olar. Deməli B4-ümüz 3 imiş. Yəni 37-də cavab A variantı. Gəldik 38-də. 38-də də orta həddin qaydasından istifadə edəcəyik. Oyda bu nətər oldu? Aha, 38-də deyir ki, B4 kökdə 3-dür. Onun ilk 7 əddinin hasilini tap. İlk 7 əddinin hasili budur. Yenə B4 görürsünüz onların tən ortasındadır. Yəni biz bilirik ki, B4-ün kvadratı bərabərdir həm B3 ilə B5-in hasilinə, həm B2 ilə B6-nın hasilinə, həm də B1 ilə B7-nin hasilinə. Yəni aparıb onda B1 vur B7-nin əvəzinə yazıram B4-ün kvadratı. Vurulsun B2 ilə B6-nın əvəzinə yazıram B4-ün kvadratı. B3 ilə B5-in əvəzinə yazıram B4-ün kvadratı. Vurulsun bir dənə də B4-ün özü. B4 də bizə kökdə 3 verib. Yenə olur onda kökdə 3-ün kvadratı vur kökdə 3-ün kvadratı vur kökdə 3-ün kvadratı vur bir də kökdə 3-ün özü. Kökdə 3-ün kvadratları bizə 3 verər. Yəni 3 vur 3 vur 3 vur kökdə 3. Bu da 27 kökdə 3. Yəni cavabımız D variantı 38-ci sualda. 39-da da bu qayda ilə yazaq. B3 bərabərdir kökdə 7. Onun ilk 5 həddinin hasili. Yəni B1 vur, B2 vur, B3 vur, B4 vur, B5. Yenə mən B3-ün kvadratı bərabərdir B2 vur, B4. Həm də B1 vur, B5 yaza bilərəm. Aparıb yazıram. B1 ilə B5-in əvəzinə də B3-ün kvadratı. B2 ilə B4-ün əvəzinə də B3-ün kvadratı. Vur bir dənə də B3-ün özü. Onda olur kökdə 7 verib də B3-ü bizə. Kökdə 7-nin kvadratı vur, kökdə 7-nin kvadratı vur, kökdə 7. Yəni 7 vur, 7 vur, kökdə 7. Bu da 49 kökdə 7 eləyər. Cavabımız deməli A variantı. Keçdik 40-a. Qırxda deyir ki, B7 çıx B1 bərabərdir 18. Q də bərabərdir 7 olarsa, onun ilk 6 həddinin cəmini tap. Bizdən S6-ını soruşur. Mən S6-nı necə tapa bilərəm? Ya B6 vurulsun Q çıx B1 bölünsün Q çıx 1. Ya da B1-dən falan da yaza bilərəm. Amma mən görürəm ki, B6 vur Q nə deməkdir? Baxın. Deməli. B6 vur Q elə bizə B7 verər. Yəni yuxarıda B7 çıx B1 alınır. Aşağıda da Q çıx 1. B7 çıx B1-i bizə misalda verib. 18-ə bərabərdir. Bölünsün. Q-müz də 7-dirsə, Q çıx 1 də 7 çıx 1. Yəni 18 bölü 6. Bu da 3 eləyər. Deməli onun ilk 6 həddinin cəmi 3 imiş. Yəni cavab C variantı. Gəldik 41-ə.
41 yenə sonsuz azalan həndəsizlədir. Cəmi soruşur. B1 bölünsün 1 çıx Q idi. B1'imiz görürük oradan 1'ə bərabərdir. Q'ümüzü də tapmaq üçün ikinci həddi bölürük birinci həddə. Yəni 1 böl kökdə 2'ni bölürük birinci həddə 1'ə. Elə o da alınır 1 böl kökdə 2. Bunda irrasionaldan azad eləsəm bu kökdə 2 böl 2 deməkdir. Aparıb yerinə yazsam S bərabərdir B1 yəni 1 bölünsün 1 çıxılsın kökdə 2 böl 2. Bu da eləyir 1 bölünsün məxrəcdə eləyir 2 də 2 çıx kökdə 2. 1'ə də böləndə bu sürət məxrəci yerində dəyişir 2 qalxır yuxarı 2 çıx kökdə 2 düşür aşağı. Bunda məxrəcin irrasionaldan azad eləmək üçün qoşmasına vursam yəni 2 vurulsun. Məxrəcin qoşması kimdir? 2 çıx kökdə 2'nin qoşması 2 üstəgəl kökdə 2'dir. Məxrəci vurdumsa sürəti də vurmalıyam. Məxrəc bizə düstur verir. A kvadrat çıx B kvadrat. Yəni 2'nin kvadratı çıx kökdə 2'nin kvadratı. Yuxarıda da 2 vurulsun. 2 üstəgəl kökdə 2. 2'nin kvadratı 4 eləyir. Kökdə 2'nin kvadratı 2. 4 çıx 2. Bu da 2 eləyir. Onda bu məxrəzdəki ifadə 2 eləyirsə, məxrəzlə bu 2 ixtisar gedir. Sadəcə qalır 2 üstəgəl kökdə 2. Yəni 41-ci sualda cavab C variantı. Keçdik 42. -42'də deyir ki, Sn bərabərdir 3 çıxılsın 3 üstündə 1 çıx n. Düsturla verilən həndəs silsilənin ikinci həddini tapın. Bax, bu həndəs silsilənin ikinci həddini tapmaq. Bax, yadınızdadsa birinci dərsdən mən demişdim ki, silsilələr üçün ən vacib düstur budur ki, AN bərabərdir Sn bölünsün Sn minus 1. Burada AN o demək deyil ki, bu ədədi silsilədir. A şərti olaraq yazmışam. Yəni, bu bütün silsilələr üçün doğrudur. Yəni, biz həndəs silsilədə də bizdən baxın, ikinci həddi soruşmur B2'ni. B2'ni tapmaq üçün deməli biz S2'dən S1'i çıxmalıyıq. Aparıq, yəni bir dəfə 2 yazırıq. N'in yerinə. Olur 3 çıxılsın. 3 üstündə 1 çıx 2. Bundan çıxmalıyıq. Bir dəfə də aparıb 1 yazırıq. N'in yerinə. 3 çıxılsın. 3 üstündə 1 çıx 1. Bu da bərabərdir. Birinci möhtəzə nə edir? 3 çıx. Burada mənfi 1 qalır. O da yəni 3'də 1 deməkdir. Çıxılsın. İkinci möhtəzə nə edir? Burada 3'də 0 qalır. O 1 deməkdir. 3'dən də 1 çıxsam bura 2 eləyir. Yəni buradan 3'dən də 2 çıxsam 1 qalır. 1'dən də 3'də 1 çıxsam 3'də 2 qalır. Deməli, ikinci həddi bunun 3'də 2 imiş. Yəni 42-ci sualda cavab C variantı. Keçək indi 43-ə. Qırx nə deyir? Deyir ki, ədədi silsilənin ikinci həddi 5. İlk 3 həddin hasilini tap. Bunu soruşur. Biz bayaqdan dedik ki, B2'nin kvadratı bərabərdir B1 vurulsun B3 yaza bilərik. Onda bax, burada B1 vur B3'ün əvəzinə yazıram B2'nin kvadratı. Vur, bir dənə də burada ortada B2'nin özü var. Yəni bu eləyir B2'nin kubu. B2'miz 5'dir. Cavabımız onda 5'in kubuna bərabərdir. Yəni 125'ə. Y variant. 44'ü də belə yazıram. 44'də deyir ki, həndəs silsilənin ikinci həddi 3. Yəni B2 bərabər 3. İlk 3 həddin hasilini tap. Yenə soruşur bizdən B2 vur B1 vur B2 B3. Yenə bu ikisinin əvəzinə mən B2'nin kvadratı yazıram. Vur bir dənə B2'nin özü. Yəni yenə B2'nin kubu alınır. B2'miz 3 idi. 3'ün kubu o da eləyir 27. Burada da Y variantı. Qaldı 45-46 bu səhifədə. Onlara da baxaq. Deməli 45-ci sual. Deyir ki, 729'da 2 ədədi bu həndəs silsilənin neçənci həddidir? Deməli, elə bir n nömrə həddi var ki, o 729'da 2'yə bərabərdir. Bizdən sonra ki, n neçədir, o neçənci həddir? Silsiləmizin də görürük, birinci həddi 2'dir. Q'ümüz də bərabərdir. B2'ni bölək B1'ə tapaq. Yəni, 3'də 2'ni bölək 2'yə, o da 3'də 1 eləyər. Q'ümüz də 3'də 1'dir. Bizdən də B'ni soruşur. N'in nömrəsini soruşur. Deməli, onu da yazıram. Bn bərabərdir. B1 vurulsun Q üstündə n çıx 1. Yəni, bu da eləyir 729'da qiymətləri qoyuram yerinə 2 bərabərdir. 2 vurulsun Q üstündə, yəni 3'də 1 üstündə n çıx 1. Bu 2'ni ixtisar eləmə hər tərəfdən. Qalır onda belə bir şey. Qalır belə bir şey. 729'da 1 bərabərdir. 3'də 1 üstündə n çıx 1. Şagird də bilməlidir ki, 729 9'un kubudur.
Yəni 3 üstü 6-ya bərabərdir. Onda biz bunu 3'də 1 üstündə 6 yaza bilərik. 729'da 1-in əvəzinə. 3'də 1 üstü 6, 3'də 1 üstü n çıx 1-ə bərabərdirsə, deməli elə 6 n çıx 1-ə bərabərdir. Yəni n 7-yə bərabərdir. Həmən həddin nömrəsini soruşdu. Deməli həmən həddin nömrəsi 7 imiş. Yəni 45-ci sualda cavab Y variantı. Yəqin ki aydın oldu. İndi 46-ya da burada baxaq. 46-da nə deyir? Deyir bu cəmi tap. Bax 4-dür, 4'də 1 olub. Neçəyə vurublar? 16'da 1'ə vurublar ki. Sonra 8'də 1 olub. Sonra baxın bu ikisi həndəs silsiləməli gətirmir. Çünki o ikisinin arasında mən künü tapmaq istəsəm, 4'də 1'i böləcəm 4'ə, 16'da 1 eləyir. Amma növbətlər 16'da 1'ə vurulmuyor. Baxın, növbətlər hamısı 2'də 1'ə vurula gedib. Deməli ona birincini qatmıram sıraya. 4'ü qatmıram. 4'dən sonraya baxın. 4'də 1, 8'də 1, 6'da 1. Burada birinci həddimiz 4'də 1'dir. Və hər dəfədə 2'də 1'ə vura gediblər. Yəni kümüz də 2'də 1'dir. Yəni ikinci tərəfimiz sonsuz azalan həndəs silsilədir. Onun cəmini tapmaq üçün də S bərabərdir. B1 böl 1 çıx Q. Azala gedədə görürsünüz. B1'imiz 4'də 1'dir. Bölünsün 1 çıxılsın. Q'miz 2'də 1. Yəni biz 4'də 1'i 2'də 1'ə bölməliyik. 4'də 1 2'də 1'ə böləndə də necə eləyirdik? 4'də 1 olduğu kimi qalır. 1'də 2'yə vururuq tərsinə. Bu da ixtisar gedir 2'də 1 qalır. Deməli yəni bu 4'dən sonraki bu sağ tərəf 2'də 1'ə bərabərdir. Əvvəldə də bir dənə 4 var. 4'ün də üzərinə həmən 2'də 1 gəlsəm bütün cəmini taparam. Bu da 4,5 edir. Deməli bütün bu cəm 4,5'ə bərabərdir. Deməli bu da belə. İndi isə keçək 47-ci suala. Qaldığımız yerdən davam edək. Qırx 7-ci sualda da eyni qaydada bir nə idi? Birinci həddimiz silsilə əmələ gətirmir, amma birincidən sonra digərləri 2'də 1, 4'də 1, 8'də 1 silsilə əmələ gətirir və hər dəfədə 2'də 1'ə vurulub. Yəni silsilə vurğumuz da 2'də 1'dir. Bu cəmi tapaq. 2-ni hələcə qatmıram söhbətə. Deməli S bərabərdir. Birinci həddimiz B1, yəni 2'də 1. Bölünsün 1 çıx Q, Q'müz də 2'də 1'dir. Yəni olur 2'də 1 böl 2'də 1, o da eləyir 1. Əvvəldə də 2 var idi. Deməli 2'nin üzərinə də silsilə əmələ gətirən cəmi gəlsəm, yəni 2 üstə gəl 1, bu da bərabər 3. Yəni 47-ci sualda cavabımız D variantı. Keçdik 48-ə. 48-də deyir ki, hədləri müsbət olan həndəsi silsilə B3 bərabər 9, B5 bərabərdir 36. Silsilənin ilk 5 həddinin hasilini soruşur bizdən. Deməli, B3'ü verib, B5'i verib. İlk 5 həddinin hasilini necə taparıq? Əvvəlcə B1'i tapsaq daha yaxşı olar. Deməli, B5 bərabərdir. Daha doğrusu əvvəlcə künü tapaq. Künü tapmaq üçün necə yaza bilərəm? B5 bərabərdir B3 vur Q kvadrat. Yəni 36 bərabərdir 9 vurulsun Q kvadrat. Buradan Q kvadrat bərabər 4. Hədləri müsbət olan deyirsə, yəni Q artıq mənfi 2 ola bilməz. Deməli Q müsbət 2-dir. Q müsbət 2-dir, bizdən ilk 5 həddin cəmini soruşur. Yəni S5'i soruşur. S5'i tapmaq üçün də mən B1 vurulsun Q üstü 5 çıx 1 bölünsün Q çıx 1'dən istifadə edəcəm. Q-nün 2 olduğunu bilirəm. Nə qalır B1'i tapmaq. B3'ü də bilirəm. Onda yazıram B3 bərabərdir B1 vur Q kvadrat. B3 9'dur. 9 bərabərdir B1 vurulsun. Q'müz də 2 kvadratı 4. Buradan da B1'i tapsam 9 böl 4 alaram. Gətirib yazıram yerinə. Deməli B1'imiz 9 böl 4. Q'müz 2'dir. 2 üstü 5 çıx 1 bölünsün 2 çıx 1. 2 çıx 1 1 eləyir. Ona görə məxrəci daha yazmayacağım. Qalır 4'də 9 vurulsun 2 üstü 5 çıx 1. Bu 25 deyil ha. 2 üstü 5'dir. 2 üstü 5'də 32 eləyir də deyəsən. 32'dən də 1 çıxanda 31 qalır. Belə bir şey aldıq. İndi 4'də 9 da 31'ə vuranlara qədər eləyir görə. Heç nə 9 31'ə vuranlara qədər eləyir. Deməli bu 4'də 9 31'ə vuranlar 279. İndi bu qarışıq kəsrə çevirsək 279'un içində 4 nə qədərdir? 276'ın içində deməli 6 69 tam 4'də 3 eləyir, səhv etmədimsə. Deməli 48-ci sualda olmalı cavab B variantı. Keçək indi 49'a.
49-da deyir ki, yenə hədlər müsbətdir. B3-ü verib 12, yenə B5-i verib 48. İlk 5 həddin cəmini deyir tap. İlk 5 həddin cəminin istənilən düsturunda mən onsuz deməli B1-i tapmalıyam. Ona görə gəlin Q-nü və B1-i tapaq. Deməli Q-nü necə tapırdıq? Q kvadratı bərabər idi B5 bölünsün B3-ə. Yəni 48 bölü 12-yə. Yəni 4-ə. Q kvadrat 4-sə Q yenə 2-dir. B1-imiz də bərabərdir B3-ü bölməliyik Q kvadratına. Yəni 12-ni bölməliyik Q-nin kvadratına, 2-nin kvadratına. Yəni 12 böl 4, o da bərabər 3. B1-imiz üstdürsə, ilk 5 həddin cəmi S5 bərabərdir. B1 vurulsun Q üstü 5 çıx 1 bölünsün Q çıx 1 ilə tapacam. Q'miz də 2-dir. Yəni ya B1-imiz də 3 oldu. 3 vurulsun 2 üstü 5 çıx 1 bölünsün 2 çıx 1. 2 çıx 1 yenə 1 eləyir. Təkcə sürət hesablayırıq. 3 vur yenə burada 31 alınır. Bu da 93 eləyir. Deməli 49-cu sualda cavabımız Y variantı. Keçdim 50-ci suala. Deməli belə. 50-ci sualda verib ki, B7 bölünsün B3 kəsirlə yazacağım. Bərabərdir 4. B2 də bərabərdir 3. Bizdən B4-ü soruşur. Bax, uşaqlar, biz B4-ü tapmaq üçün B2-ni də bizə veribsə, B2-ni Q kvadratına vurmalıyıq. B2-ni bilirik 3-dür. Qalır Q kvadratını tapmaq. Biz də bilirik ki, B7-ni B3-ə böləndə 7 ilə 3-ün arasında fərq nə qədərdir? 4. Yəni bizə Q üstü 4-ü verir. O da şərtdə verib 4. Q üstü 4 4-dürsə, deməli Q kvadratı da kök altda 4-dür, yəni 2-dir. Onu aparıram, bunu burada yerinə yazıram. Deməli B4 bərabərdir B2, yəni 3 vurulsun Q kvadrat. Q kvadratda tapdıq 2. 3 vur 2 cavab 6. Yəni 50-ci sualda cavab D variantı. Keçdik 51-ə. 51-ci sualda deyir ki, B4 bölünsün B2 bərabərdir 9. B4 108 olarsa B3-ü tap. Hələ B4-ü də verib 108. Əgər B4 108-dirsə, buradan yerinə yazım da B4-ün yerinə 108 yazsam, 108 hara getdi? 108 böl B2 bərabər 9. Buradan B2-ni tapmaq üçün mən 108-i 9-a bölməliyəm. 12 taparam. B2-ni tapdım 12, B4-də 108, B3-ü soruşur. B3-də B3-ün kvadratı da mənə B2 vur B4-ü verir də. Orta həddin qaydasına görə. Yəni 12 vur 108-i verir. Yaxşı, 12 vur 108-i verdisəm. Ya da belə tapmayaq, belə bəlkə də daha çətin ola bilər. Gəlin belə tapaq da, bayaqki qayda ilə. Yəni B4-ü B2-yə böləndə bizə Q kvadrat verir. Q kvadrat 9-dursa, Q müsbət mənfi 3-dür. Müsbət mənfi 3. İndi bizə də B4-ü verib B3-ü soruşur. B4 də bərabərdir. B3 vurulsun Q-yə. Yəni mən B3-ü tapmaq üçün B4-ü Q-yə bölməliyəm. B4 də 108 idi. 108-i böləcəm Q-yə. Yəni müsbət mənfi 3-ə. O da müsbət mənfi 36 alacam. Yəni B variantı. Bayaqki yolla da yazmaq olardı, amma bu daha sürətlidir. Keçdik 52-yə. Deməli 52-ci sualda da B1 üstəgəl B2 bərabərdir 12 verib. B3 də bərabərdir 2B4 verib. Bizdən ilk 4 həddin cəmini soruşur, yəni S4-ü soruşur. S4-ü tapmaq üçün də mən belə bir düstur yaza bilərəm. B1 vurulsun Q üstü 4 çıx 1 bölünsün Q çıx 1. Yəni B1-i və Q-nü tapmaq lazımdır qısacası. İndi Q-nü necə tapırıq? Q 2 ardıcıl həddin nisbətidir, yəni B4 böl B3-dür. İndi buradan da B4 bölünsün. B3-ün də əvəzinə bizə 2B4 verib. 2B4 yazsam, B4-lər gedir. Q deməli 2-də 1 imiş. Yaxşı, Q 2-də 1-dirsə, aparıb yuxarıda yerinə yazsaq, yəni B1 üstə gəl, B2-nin əvəzinə B1 vur Q, yəni B1 vur 2-də 1 yazsam, bərabər 12. Buradan hər tərəfi 2-yə vursam, 2B1 üstə gəl B1 bərabər 24, 3B1 bərabər 24 və B1 bərabərdir 8 taparam. B1-i tapdım, Q-nü tapdım, indi S4-ü soruşurdu, S4-ü tapaq. S4 bərabər idi, B1 vurulsun, yəni 8 vurulsun. Q üstü 4 çıx 1, yəni 2-də 1 üstündə 4 çıx 1. Bölünsün, Q çıx 1, yəni 2-də 1 çıx 1. Bu da eləyir 8 vurulsun. 2-də 1 üstü 4, 16-da 1 eləyir. Bu mörtəzdə yazmalıydım.
16-da 1-dən də 1 çıxanda 16-da 15 qalır mənfisi ilə. Bölünsün aşağıda da 2-də 1-dən 1 çıxanda mənfi 2-də 1. Mənfilər getdi. Yəni mən 8 vur 16-da 15. Bir dənə də aşağıdakı 2-də 1-ə böləndə tərsinə vuracağım. 2-də 1-in tərsi 2-dir. Bu 2 vur 8 16 edir. Məxrəzdəki 16 ilə onlar getdi. Sadəcə 15 qaldı. Deməli cavabımız 15 olmalıdır. 50 neçənci sual idi bu? 52-ci sualda cavab 15. Yəni D variantı. Keçək 53-ə. 53-də də bu qaydadan istifadə edəcəm. Deməli yazıb ki, B3 üstəgəl B4 bərabər 72. B3-ün də əvəzinə 3B2 yazıb. B3 bərabərdir 3B2. Yaxşı, onda Q-nü tapmaq istəsək, dedik B3-ü bölməliyik B2-yə. B3-ün də əvəzinə 3B2 yazırsa, deməli mən 3B2-ni bölürəm B2-yə. B2-lər gedir, Q3 qalır. Q3 qalırsa, aparıb yuxarıda yerinə yaza bilərəm. Deməli, B3 üstəgəl B4-ün əvəzinə B3 vur Q, yəni B3 vur 3 yazıram, bərabər 72. Yəni 3 dənə B3 üstəgəl B3 eləyir, 4 dənə B3 bərabər 72. B3 bərabər 18. Bizdən amma ilk 4 həddin cəmini soruşurdu. Yaxşı, B3 18-dir, Q də 3-dürsə, onda B1 nəyə bərabərmiş? B1 bərabərdir B3 böl Q kvadratına, yəni 18 böl 3-ün kvadratı, bu da 2 eləyər. Apar bu qiymətləri yerinə yazsaq. İlk 4 həddin cəmi soruşdu. Yəni S4-dən. S4 bərabərdir. B1 vurulsun. B1 2 tapdıq. Q üstü 4 çıx 1. Q'müz 3 idi. Yəni 3 üstü 4 çıx 1. Bölünsün Q çıx 1. Q'müz 3'dür. 3 çıx 1. 3 çıx 1 də 2 eləyir. Burada da 2 var. 2'lər getdi. 3 üstü 4 çıx 1 qaldı. 3 üstü 4 81'dir. 81 çıx 1. Cavab 80. 53'də deməli cavab C variantı. Keçdik 54-ə. Dörddə deyir ki, B4 üstəgəl B2 bərabərdir 18. B3 üstəgəl B1 bərabərdir 9. Silsilə vurğunu deyir tap. Yəni bizdən Q-nü soruşur. Q çox asanlıqla tapmaq olar əslində. Burada şifayı da tapmaq olur. Amma gəlin bizdə göstərək. Yuxarıda belə bir şey deyək. B2-ni çıxardaq mörtəzə xaricinə. B4 bilirik ki, B2 vur Q kvadrat deməkdir. Onda oradan qalır Q kvadrat üstəgəl 1 bərabər 18. Aşağıdan da B1-i çıxarsan mörtəzə xaricinə. Qalır yenə Q kvadrat üstəgəl 1 bərabər 9. Bunları tərəf-tərəfə bölsəm, B2 böl B1 bərabərdir. Bunlar gedir 18 böl 9. Yəni 2. B2-ni də B1-ə böləndə elə bizə Q-nü verir də. Deməli Q bərabərmiş elə 2-yə. Yəni silsilə vurğu 2 imiş. Yəni cavab D variantı. 55-də də eyni qayda ilə yazaq. %55-də yazıb ki, B4 çıxılsın B2 bərabərdir 24. B3 çıxılsın B1 bərabərdir 12. Yenə eyni şey. Yuxarıdan Q kvadratını çıxardaq. Daha doğrusu Q kvadratını çıxardaq. B2-ni çıxardaq. Qalsın Q kvadrat çıx 1 bərabər 24. Aşağıdan da B2-ni çıxarsaq Q kvadrat çıx 1 bərabər 12 qalır. Yenə bunları tərəf-tərəfə bölsəm, aşağıdan daha doğrusu B1-i çıxardırdıq. B1 və B3-dən B1-i çıxardırdıq. Bunları böləndə yenə alınır. B2 böl B1 bərabərdir 24 böl 12. Yəni 2. Bu da yenə elə bizə Q-nü verir. Deməli 55-ci sualda da elə cavabımız 2, yəni B variantı. Keçdik növbətiyə. 56-da deyir ki, B3 bərabərdir 256, B5 bərabərdir 64, B7-ni soruşur. Müxtəlif üsullarla tapmaq olar, orta həddindən qaydasından da tapmaq olar. Amma gəlin elə belə bir şey görək. B7-nin əvəzinə yazaq B5 vurulsun Q kvadrat. Q kvadratını necə tapacağım? Bilirəm ki, B5-i B3-ə bölsəm, B5 böl B3. Elə mənə Q kvadratını verər. Çünki 5-dən 3 çıxanda da 2 qalır axı. Bura 2 yazırdıq. Yəni 64 böl 256. Hər tərəfi 64-ə ixtisarləsəm 4-də 1 qalar. Deməli Q kvadrat 4-də 1-dir. Aparam burada yerinə yazıram. B5 vurulsun, yəni 64 vurulsun 4-də 1. O da eləyir 16.
Deməli 56-cı sualda cavab D variantı. %57-ci suala baxaq. 57-ci sual yazıb ki, B2 bərabər 6, B4 bərabər 24. B6-ını tap. Yenə eyni qayda ilə. B6-nın əvəzinə B4 vuraq, Q kvadrat yazacağım. Q kvadratı da tapmaq üçün eləyəcəm, elə B4-ü B2-yə böləcəm. Yəni 24-ü böləcəm 6-ya. 4. Apar burada yazıram, 24 vurulsun. Q kvadratının əvəzinə 4, 96 eləyər. Yəni 57-ci suala cavab Y variantı. Keçdik 58-ə. 58-ə verir ki, B2 3-dür, B3 6-dır. Neçəyə vurublar? 2-yə vurublar. Yəni Q-müz 2-dir. Onda B1 neçəymiş? B1 də bərabərdir. B2 böl Q. Yəni 3 böl 2 imiş də. B1'imiz. 2'ye vura gəlirlər. İndi S12 nə deməkdir? Bizdən S12 böl S6-nı soruşur. S12 o deməkdir ki, B1 vurulsun. B1 neçə olduğunu tapmaq lazım deyil. Bunu yersiz elədik. Çünki S12 ilə B1 vurulsun, Q üstü 12 çıx 1 deməkdir. Böl 1-də Q çıx 1. Vurulsun. Bölünsün S6-dır. Mən S6-nın tərsinə vuracam. Q çıx 1 qalxacaq yuxarı. S6-dırsa B1 vur, Q üstü 6 çıx 1 yazacam. Baxın, Q çıx 1-lər gedir, B1-lər gedir, heç B1 tapmaq lazım deyilmiş. Qalır sadəcə Q üstü 12 çıx 1 bölünsün Q üstü 6 çıx 1. Yuxarıda muxtasar mat üstürü tətbiq edəcəm. Q üstü 12 Q üstü 6-nın kvadratıdır. Yəni bir dəfə Q üstü 6 çıx 1. Bir dəfə də Q üstü 6 üstə gəl 1. Aşağıda da Q üstü 6 çıx 1 var idi. Q üstü 6 çıx 1-lər gedəcək. Qalacaq Q üstü 6 plus 1. Q-müz də 2 idi. Sislə vurğumuz. Onu yerinə qoysam 2 üstü 6 plus 1. 2 üstü 6 64 verər. Üstünə 1 gəlsəm 65. Yəni 58-ci sualda da cavab Y. Keçdik bu tərəfə. Yenə bizdən S14 böl S7-ni soruşur. Yenə Q-nü tapaq. Q-nü tapmaq üçün biz B3-ü bölməliyik B2-yə. B3-ümüz 2-dir. B2-miz isə bu nədir? Aman tanrım. 2 üstü 7-də 6. Bu da 2 üstü 1 deməkdir. Böləndə qüvvətlər çıxılırdı. 2 üstü 1-dən çıxanda 7-də 6-nı 1 elə 7-də 7 deməkdir. Onda 2 üstü 7-də 1 qalır. Belə bir şey qaldı. Q-müz 2 üstü 7-də 1-dir. İndi S14 böl S7. S14 böl S7. S14 nə deməkdir? B1 vurulsun. Q üstü 14 çıx 1 böl Q çıx 1. S7-yə bölməliyəm. Onda vururam tərsinə. Q çıx 1 göydə yazıram. Aşağıda B1 vurulsun. Q üstü 7 çıx 1. Yenə Q çıx 1-lər getdi. B1-lər getdi. Qaldı Q üstü 14 çıx 1 bölünsün Q üstü 7 çıx 1. Q üstü 14 yenə Q üstü 7-nin kvadratıdır. Bir dəfə Q üstü 7 çıx 1. Bir dəfə də Q üstü 7 plus 1 alınır sürətdə. Məxrəcə də Q üstü 7 çıx 1 var. Q üstü 7 çıx 1-lər gedir. Qalır Q üstü 7 üstə gəl 1. Q də 2 üstü 7-də 1 idi. Q-nun əvəzinə 2 üstü 7-də 1 yazıram. Amma burada Q-nun üstündə 7 var. Bunda üstü təzədən 7 yazıram. Üstə gəl 1. Burada 7-də 1 7-yə vurulur. Elə 2 üstü 1 qalır. Üstə gəl 1. Yəni 2 üstə gəl 1. O da 3. Deməli 59-cu sualda cavabımız C variantı. Keçdik 60-a. 60-dan bu bayaq bunlara uyğun olanları yazdıq da. Baxın 60-61-dən burada da var idi. 52-53 var idi. Yenə onlardandır. Ona görə 60-61-i saxlayıram uşaqlar sizə. 2 sualı yəqin halal edərsiniz. 62-dən davam edirəm. 62. Deyir ilk n həddinin cəmi Sn bərabərdir 5 çıxılsın 5 üstündə 1 çıx n. Bu həndə silsilən ikinci həddini tap. B2-ni soruşur. B2-ni tapmaq üçün biz S2-dən S1-i çıxmalıyıq. S2 nə deməkdir? Aparıq 2 yazırıq yerinə. 5 çıxılsın 5 üstündə 1 çıx 2. Çıxırıq S1-i aparıb 1 yazırıq yəni yerinə. 5. Burada çıxma yazmışdı. Üstə gəl olur artıq bura. 5 üstündə 1 çıx 1. N-in yerinə bu səfər 1 yazdım. Bu da eləyir neçə? 5'lər həlak olur burada. Qalır mənfi 5 üstündə mənfi 1. Üstə gəl 5 üstündə 0. 5 üstü 0 1 deməkdir. Mənfi 5 üstündə mənfi 1 də mənfi 5-də 1 deməkdir. Üstə gəl 1. 5 üstü 0-ın əvəzinə 1 yazdım. O da müsbət 5-də 4 eləyər. Deməli 62-ci sualda cavabımız C variantı.
63 də buna bənzərdir, buna oxşardır. Amma 63-ü yazacağım. Daha 2 sual isə saxladım. Qalanlarını özüm yazacağım. Deməli, ilk n həddinin cəmi, yəni n bərabərdir 4 çıxılsın 4 üstündə 1 çıx n. Həndə sizdən yenə ikinci həddini soruşur. B2-ni soruşur. S2-dən çıxmalıyıq S1-i. Yenə aparıb 2 yazırıq. 4 çıxılsın 4 üstündə 1 çıx 2. Çıxırıq 4 üstə gəlsin. 4 üstündə 1 çıx 1. Bir dəfə də 1 yazdım. 4-lər yenə gedir. Qalır mənfi 4 üstündə mənfi 1. Üstə gəl 4 üstündə 0. 4 üstü 0 yenə bizə 1 verər. Mənfi 4 üstə mənfi 1-dən mənfi 4-də 1 verir. Üstünə 1 gəlsəm müsbət 4-də 3 alınar. Yəni 63-cü sualda cavab A variantı. Sonra baxaq 64-ə. 64 də çox asan sualdır. 64-də deməli nə istəyir bizdən? 64-də B1-i verib 64 kökdə 2, B3-ü verib 4 kökdə 2. Bizdən silsilə vurğun soruşur. Biz də bilirik ki, B3-ü B1-ə bölsək, biz Q-nün kvadratını tapmış olarıq. Yəni 4 kökdə 2-ni bölsək 64 kökdə 2-yə. Kökdəkilər gedir. 64 ilə 4 ixtisar olunur. Burada 1, burada 16 qalır. Yəni 16-da 1. Amma biz Q kvadratını tapmışıq. Q kvadratı 16-da 1-dirsə, deməli Q də bərabərdir müsbət mənfi 4-də 1-ə. Yəni 64-cü sualda cavabımız A variantı. Müsbət mənfi 4-də 1. Keçdik 65-ci suala. Deməli 65-ci sualda nə deyir? 65-ci sual deyir ki, artan həndəs silsilənin birinci həddi 2-yə. B1 bərabər 2. İlk 3 həddinin cəmi 26-ya. Yəni B1 üstə gəl, B2 üstə gəl, B3 26-ya. Bu silsilənin 4-cü həddini soruşur bizdən. B4-ü soruşur. Deməli bunu müxtəlif üsullarla yazmaq olar. Necə yazmaq olar? Aşağıda məsəl üçün B1 ortaq vurğu çıxartsam, qalar 1 üstə gəl, Q üstə gəl, Q kvadrat bərabər 26. B1-imiz də 2-dir də. Onda hər tərəfi 2-yə bölsəm, qalır 1 üstə gəl, Q üstə gəl, Q kvadrat bərabər 13. Buradan da 13-ü sola keçsəm, kvadrat tənliyi alınır. Q kvadrat üstə gəl, Q çıx 12 bərabər 0. Burada da Viet teoremindən kökləri tapacağım. Q1 bərabər mənfi 4, Q2 bərabərdir 3 alınır. Deməli, bizə demişdi ki, artan həndəs silsilədir. Yəni Q onda mənfi ola bilməz. Deməli, Q-nü biz müsbət qiymətini götürməliyik. Yəni Q2 3-dür. Yaxşı, Q2 3-dür. O demək ki, yəni silsilə vurğumuz 3-dür. Bizdən də B4-ü soruşurdu. B4 də nəyə bərabərdir? B1 vurulsun Q kubuna. B1 bizə vermişdi 2 vurulsun 3-ün kubu. Yəni 2 vur 27. O da 54 olmalıdır. Yəni cavab C variantı. Deməli belə. Keçdik indi 66-ya. Yenə eyni qaydada B1-i bizə verib 24. İlk 3 həddin cəmi 42 deyir. Yəni B1 üstə gəl, B2 üstə gəl, B3 42-dir. B4-ü yenə deyir tap. Eyni qayda ilə yenə yazmaq olar. Amma başqa qaydada tətbiq edə bilərikmi görək. Daha asan olsun deyə. 66-cı sualda. Yəni yenə mən B1-i çıxardaram. Yenə tənliyi alınar. Deməli belə. B1-i verib 24. İlk 3 həddin cəmi. Deməli B1 24-dürsə B2 ilə B3-ün cəmi neçədir? Deməli 18-dir. Yəni bu artıq azalan həndəs silsilədir. Yaxşı, gəlin elə əvvəlki qayda ilə yazaq. B1-i çıxardaq, qalsın yenə 1 üstə gəl, Q üstə gəl, Q kvadrat bərabər 42. B1 də 24 idi. 24-dürsə hər tərəfi yenə 24-ə bölürəm. 42-ni də 24-ə bölünür, neçə qalır? Deməli, qalır burada Q kvadrat üstə gəl, Q üstə gəl 1 bərabərdir. 42 ilə 24 hər tərəfi 6-ya ixtisar eləsəm 4-də 7 qalır da.
4-də 7-dən sola keçəndə yalır 2 kvadrat üstə gəlir 2. 1-dən 4-də 7 çıxanda mənfi 4-də 3 bərabər 0. Buradan yenə kökləri tapsaz Q1 bərabərdir 2-də 1. Q2 bərabərdir. Daha doğrusu Q1 bərabərdir 2-də 1. Q2 bərabərdir 2-də 3 alarsınız yəqin ki. Hasil mənfi 4-də 3 isə mənfi 2-də 3 alarsınız. Yenə mənfi 2-də 3 olmaz. Bizə demiş ki, hədləri müsbətdir. Deməli, Q 2-də 1-dir. Bunun nəsə asan yolu vardı uşaqlar. Hal-hazırda təəssüf ki, ağlımdan yayında çıxdı. Amma hal-hazırda asan yolu olmalıydı. Bunun daha asan, bundan da sadə. Deməli, Q 2-də 1-dirsə, B4-ü yenə tapmaq üçün B1-i vurmalıyam Q-nün kubuna. B1-imiz 24-dür. Yəni 24-ü vurmalıyam Q-nün kubuna. 2-də 1-in kubuna, 8-də 1-ə. 24 ilə 8 gedir. Deməli, 66-cı sualda nə qalır onda? 3 qalır, yəni Y variantı. Altmış 7-ci sualda BN həndəs silsilənin ilk 4 həddinin hasilini tapın deyir. Yəni B1 vur, B2 vur, B3 vur, B4-ü soruşur. İlk 4 həddin hasili. B3-ü verib bizə 2. B5-i də verib 3-də 4. Gəlin bura B5-i də əlavə edək. 3-də 4 yazaq. Bu hasili tapaq. Bu ilk 5 həddin hasilidir də. Sonra heç nə B5-i bölərik. 4 həddin hasilini tapmaq üçün. Yaxşı, indi necə tapa bilərik bəs? Orta həddin qaydalarından istifadə edərək tapa bilərik. Baxın necə tapa bilərik. Dediyim kimi B3 2-dir, B5 3-də 4-dür. İlk 4 həddin hasili istəyir. Yaxşı. B4 onların ortasındadır. Daha doğrusu belə yazaq da. B3-ün kvadratı bərabərdir. B2 vur, B4 yaza bilərəm. Həm də B3-ün kvadratı bərabərdir. B1 vur, B5 yaza bilərəm. Onda bax B1 ilə B5-in əvəzinə yazıram B3-ün kvadratı. Vurulsun. B2 ilə B4-ün də əvəzinə yazıram B3-ün kvadratı. Vurulsun. Bir də ortada B3-ün özü. Bu deyir B3 üstündə 5. Bu da bərabərdir. B3-ü bizə vermişdi neçə? 2. Yəni 2 üstü 5, 32. Amma bu ilk 4 həddin hasili olmadı. İlk 5 həddin hasili oldu. 32. Deməli 32-ni onda təzədən bölürəm. 5 həddin hasili. 5-ci həddə. B5-ə. B5 neçədir? 3-də 4. 3-də 4-ə bölürəm. Onda eləyir 32 vur 4-də 3. Bu da eləyir 24. Deməli ilk 4 həddin hasili 24-müş. Bax, ən rahat üsulu bu idi. Bir də deyirəm, bizdən ilk 4 həddin hasilini soruşur. Yəni məsəl üçün P4-ü. P4-ü tapmaq üçün mən nə etdim? P5-i tapdım, ilk 5 həddin hasilini. Sonra 5-ci həddə böldüm. Yəni baxın B1 vur, B2 vur, B3 vur, B4 vur, B5-i tapdım. Sonra B5-ə böldüm. Yerdə həqiqətən sonra 4 həddən hasil qalır da. Yəqin ki, aydın oldu. İndi baxaq 68-ə. 68-də də orta həddin qaydasından istifadə edəcəyim. Bax, deyir, bunlar həndəs silsilə əmələ gətirsin. A görürəm 3 ilə 9-un arasındadırsa, deməli A kvadrat bərabərdir 3 vur 9. Yəni 27, onda A bərabərdir müsbət mənfi 3 kök altda 3. 27-dən kök alsaq. A 3 kök altda 3 oldu müsbət mənfi. İndi bax, A-nın əvəzinə burada yazsam 3 kök altda 3 müsbət mənfi. 9, bu da B. 9 da A ilə B-nin arasındadır. Yəni 9-un kvadratı da 81 də bərabər olmalıdır A vur B-yə. Yəni A-nın da əvəzinə müsbət mənfi 3 kök altda 3 yazsam vur B-yə. B-ni tapmaq üçün deməli mən 81-i 3 kök altda 3-ə bölməliyəm. Və yaxud heç buna ehtiyac yox idi. Buna ehtiyac yox idi. İkinci məsələyə. A-nı 3 kök altda 3 tapmamışam. Birinci həddimiz baxın 3-dür. A-nı da tapdım müsbət mənfi 3 kök altda 3. A 3 idi, nəyə vurulub? Kökdə 3-ə vurulub da. Təzədən bir dəfə də kökdə 3-ə vurulub 9. Deməli bir dəfə də kökdə 3-ə vurulacaq 9 kökdə 3. Amma yenə müsbət mənfi olmaq şərti ilə. Deməli cavabımız Y variantı. Müsbət mənfi kökdə 3, bir də müsbət mənfi 9 kökdə 3. Keçək 69-dan davam edək. Deməli belə. Aa, 69 da maraqlı sualdır. Bu 69-da verib ki,
B1 vur B11 bərabərdir. Kökdə 3 vurulsun B9. Deməli uşaqlar mən belə yazacağam. B1 vurulsun B11 əvəzinə B9 ilə bağlı nə yaza bilərəm? İxtisar getsin deyə. B9 vur Q kvadrat yaza bilərəm. Bərabər kökdə 3 vur B9. Hər tərəfi sonra B9-a bölürəm. Qalır B1 vur Q kvadrat bərabər kökdə 3. B1 vur Q kvadrat bizə kimi verir? B3'ü verir də. Yəni deməli B3 kökdə 3 imiş. Bizdən də ilk 5 həddin hasilini soruşur. Yenə orta həddin qaydasından istifadə eləsəm, B3'ün kvadratı bərabərdir B1 vur B5 və B2 vur B4 yazaram. Bir dənə də orada B3'ün özü var. Yəni yenə B3 üstü 5 alınacaq. B3'ü də kökdə 3 tapmamışam. Yəni kökdə 3 üstü 5 alınır o hasil. Kökdə 3 də 3 üstü 5 nə deməkdir? Bunun kökdə 3 üstü 4 vur kökdə 3 yazsam, kökdə 3 üstü 4 mənə 9 verər. Kökdə 3 də burada 9 kök 3 olacaq. Yəni B variantı. 70'də də eyni bu qayda ilə. Yetmişdə yazıb ki, deməli B2 vurulsun B22 bərabərdir kökdə 2 vurulsun B19. Yenə bax 19'un ixtisar geçsin deyə belə bir şey yazacağam. B2 vurulsun B22'nin əvəzinə B19 vur Q kubu yazacağam. Bərabərdir kökdə 2 vurulsun B19. B19 yerini yenə getdi. Qaldı B2 vur Q kubu bərabər kökdə 2. B2'nin də Q kubuna vuranda mənə B5 verir. Deməli B5'i mən kökdə 2 tapdım. İndi verilən hasildən bax yenə B5 orta hədd orada görürsüz. B5'in əvəzinə orada B5'in kvadratının əvəzinə həm B3 vur B7 yaza bilərəm, həm də B4 vur B6 yaza bilərəm. Bax bunlar 2 dənə Q kvadrat, bir dənə də orada B5'in, daha doğrusu 2 dənə B5'in kvadratı, bir dənə də orada B5'in özü var. Yəni B olur da. Şu hardan gəldi? Deməli B5'in kvadratı vur B5'in kvadratı vur B5. Yəni yenə mənə B5 üstü 5 verir. B5 də kökdə 2 tapmışdım burada. Kökdə 2'nin üstü 5. Burada kökdə 2'nin üstündə 4 yazsam, sonra təkcə kökdə 2'yə vursam. Kökdə 2'nin üstündə 4. Kökdə 2 kvadratı 2 eləyir. Bir dənə də kvadratı üstlesəm 4. Bir dənə də burada kökdə 2, 4 kökdə 2. Yəni 70-ci sualda da cavabımız olmalıdır A variantı. Keçək 71'ə. 71'də deyək ki, ilk həddi 3. Yəni B1 bərabər 3. Silsilə vurğu 3'də 1. Q bərabərdir 3'də 1. N'inci həddini tapın. BN'i soruşur. Biz bilirik ki, BN bərabərdir B1 vurulsun Q üstündə N çıx 1'ə. Yəni 3 vurulsun 3'də 1 üstündə N çıx 1'ə. Burada mən 3'ü əvəzinə və yaxud mənfi qüvvətin mənasını bilirsiniz də yəqin. 3'ü tərpətmirəm. 3'də 1 əvəzinə yazıram. 3 üstü mənfi 1. Üstündə də bir dənə N çıx 1 var idi. Bu da olur 3 vurulsun. Mənfi 1'i N çıx 1'ə vuranda yəni alınır 3 üstündə 1 çıx N. Bu 3'ün də üstündə 1 var da. Buralar eyni oldu. Vuranda qüvvətlər toplanır. Yəni 3 üstündə 1. Üstə gəl 1 çıx N. Bu da alınır 3 üstündə 2 çıx N. Yəni cavab C variantı 71-ci sualda. Bunu da belə yoluna qoyduq. İndi keçdik açıq suallara 72'ye. Də deyir ki, Q bərabərdir 2. S7 bərabərdir 635. B1'i tap. Mən bilirəm ki, S7'ni tapmaq üçün mən B1'i vurmalıyam Q üstü 7 çıx 1 bölünsün Q çıx 1'ə. Q'ümüz də 2'dir. Qiymətləri yenə qoyaq. 635 bərabərdir. B1 vurulsun 2 üstü 7 çıx 1 bölünsün 2 çıx 1. 2 çıx 1 1 eləyir. Yəni bu elə bərabərdir. B1 vurulsun 2 üstü 7-də 128'dir. 1 çıxanda 127. Deməli 635 bərabərdir. B1 vur 127. B1'i tapmaq üçün 635'i bölməliyəm 127'yə. Bu da təsadüfdən elə 5 eləyir. Deməli B1'imiz 5 imiş 72-ci sualda. Eyni qayda ilə 73'ü yazaq. Q bərabər 3 verib, S5 bərabərdir 484 verib. B1'i yenə deyir tap. Yenə mən yazıram. S5'in əvəzinə yazacağım. B1 vurulsun Q üstü 5 çıx 1 bölünsün Q çıx 1. Qiymətləri yenə yazıram. 484 bərabərdir. B1 vurulsun 3 üstü 5 çıx 1 bölünsün 3 çıx 1. Məxrəc 2 verir.
Bunu biraz sadələşdirmək də olar. Amma sadələşdirməyəcəm. Mən də belə də yazacağam. Məxrəc 2 verir. Yəni sürətdə də 3 üstü 5 243-dür. 1 çıxsam B1 vur 242 böl 2 alınır. 242-ni də 2-yə bölsəm 121 qalır. Burada da B1-i tapmaq üçün mən 484-ü həmən 121-ə bölməliyəm. Bu cavab 4 qalar. Deməli bu səfər də B1-imiz 4 oldu. Baxaq 74-ə. Sonsuz həndəs silsilə verib 74-də deyir bu cəmi tap. Birinci həddimiz görürsüz 1-dir. İkinci həddimiz mənfi 3-də 2-dir. Silsilə vurğumuzu tapmaq üçün B2-ni B1-ə bölürəm. Yəni mənfi 3-də 2 qalır. Onda S bərabərdir. B1 bölünsün. 1 çıxılsın. Q-müz də mənfi 3-də 2. Bu deyir 1 bölünsün. 1-in üstünə 3-də 2 gəlməliyəm burada. Yəni 1 bölünsün 3-də 5. 1-i 3-də 5-ə bölündə 5-də 3 eləyir. O da onluq kəsrə çevirsəm 0.6. Deməli 74-cü sualda cavabımız 0.6. Keçək 75-ci suala. 75-ci sualda da yəqin ki elə eyni qaydadan istifadə edərik. Yenə B1-imiz bərabər 1-dir. B2-miz mənfi 4-də 1-dir. Q-müz də elə B2-ni B1-ə böləcəm. Yəni elə o da mənə mənfi 4-də 1 verəcək. Onda S bərabərdir. B1 bölünsün. 1 bölünsün. 1 çıx Q. Q-müz də təzədən mənfi 4-də 1. Məxrəzdəkilər toplanır. 1-in üstünə 4-də 1 gəldikdə 4-də 5. 1-ə bölündə tərsinə çevirir. 5-də 4. Bu da 0.8 verər. Deməli burada da 0.8. Keçdik 76-ya. 76-da deyir ki x çıx 1.5 x çıx 3 x həndə silsilənin ardıcıl hədləridirsə. Onda orta həddin qaydasından istifadə edək. Ortadakının kvadratı bərabərdir kənarların hasillərinə. Birincini vurub açsaq, daha doğrusu düstura görə açsaq x kvadrat çıx 6x üstə gəl 9 bərabərdir. İkinci tərəfdə vurub açsam x kvadrat çıx 1.5x alaram. Hamısını sola keçidirəm. X kvadrat çıx 6x üstə gəl 9 çıx x kvadrat üstə gəl 1.5x bərabər 0. X kvadratlar getdi. Mənfi 6x-in üstünə 1.5x gələndə mənfi 4.5x üstə gəl 9 bərabər 0. Buradan da x-i tapsaz 2 alarsınız. Deməli 76-cı sualda cavabımız oldu 2. 77-də də eyni bu qayda ilə orta həddin ardıcıl hədlər verilibsə bilmək lazımdır ki, orta həddin qaydasından istifadə etmək lazımdır. Bunu 3.5-dir. Ədədi silsilədə də çox istifadə edirik. Yenə yazıram. X çıx 2-nin kvadratı bərabər olmalıdır. X çıx 3.5 vurulsun x-ə. Yəni x kvadratı çıx 4x üstə gəl 4 bərabərdir. X kvadrat çıxılsın 3.5x. Yenə bir dənə sağ-sol keçirtmələr eləsək. X kvadrat çıx 4x üstə gəl 4 çıx x kvadrat üstə gəl 3.5x bərabər 0. X kvadratlar getdi. Mənfi 4x-in üstünə 3.5x gələndə mənfi 0.5x üstə gəl burada 4 qaldı. 0. Deməli x bərabər bunun 8 alınır. Deməli 77-ci sualda cavabımız 8. Keçdik 78-ə. 78-də Q-nü 3'də 1 verib bizdən soruşur B3 çıxılsın, B5 bölünsün, B7 çıxılsın, B9. Sürətdən B3'ü çıxardıram, qalır 1 çıx Q kvadrat. Məxrəcdən də B7-ni çıxardıram, qalır 1 çıx Q kvadrat. Q kvadratlar gedir, qalır B3 böl B7. B7-nin də əvəzinə B3 vurulsun Q üstü 4 yaza bilərəm. Bunlar gedir, qalır 1 böl Q üstü 4. Yəni Q üstü mənfi 4. Q'müz də 3'də 1 idi. Deməli 3'də 1 üstündə mənfi 4. Mənfi qüvvət onu tərsinə çevirir. 3 üstü 4 olur. O da edir 81. Çox gözəl. 79'da da eyni qayda ilə. Q'nü verib 6'da 1. Bizdən soruşur B5 çıx B8 bölünsün B7 çıx B10. Sürətdən B5'i çıxardıram. Qalır 1 çıxılsın Q kubu. Aşağıdan da B7'ni çıxardıram. Qalır 1 çıxılsın Q kubu.
Bir çıx 2 kublar gedir, qalır B5 bölünsün B7. B5 olduğu kimi saxlayıram, o balacadır. B7-ni yazıram, B5 vur 2 kvadrat. B5'lər gedir, qalır 1 bölü 2 kvadrat. Yəni 2 üstü mənfi 2. Kümüz də 6'da 1 idi. İndi mən 6'da 1'in üstünə mənfi 2 qoysam, bu 6 üstü müsbət 2 deməkdir, yəni 36 deməkdir. 79-cu sualda cavabımız 36. Keçdik 80'ə. 80'də də yəqin ki, eyni qaydadan istifadə edərik. 80'də verib ki, B6 çıx B4 bərabər 6, B9 çıx B7 bərabər 48. Yenə sürətdən B4'ü çıxardıram, qalır 2 kvadrat çıx 1 bərabər 6. Aşağıdan da B7'ni çıxardıram, bax buradan. Qalır yenə 2 kvadrat çıx 1 bərabər 48. Bunları bir-birinə bölsəm, 2 kvadrat çıx 1'lər gedər. Qalar B4 böl B7. B4 böl B7 bərabərdir 6 böl 48. B4 böl B7 də bizə deməli buradan mən tapacağam, tapmağına 2'nü tapacağam. Amma daha rahat bəlkə nəsə eləmək olardı burada. Yaxşı, yazaq da B4 ilə B7 bunu ixtisar etsəm 8'də 1 qalır. B4'ü də B7'yə bölündə 1 bölü 2 kubu qalır. 1 bölü 2 kubu 8'də 1 isə deməli 2 elə 8, 2 kubu 8'dir, yəni 2 2'dir. 2 2'dir. İndi 2 2'dirsə B7'ni aparaq buradan tapaq. 2'nin yerinə 2 yazacağam. B7'ni də tapmaq üçün mən 48'i orada nəyə bölməliyəm? 2 kvadratı çıx 1'ə. Yəni 48'i böləcəm. 2'nin əvəzinə yazıram 2, 2'nin kvadratı çıx 1. Yəni 48 bölünsün 3, o da eləyər 16. Deməli oldu B7'miz oldu 16. 80-ci sualda belə getdi. Keçdik 81'ə. 81'də yenə orta həddin qaydasından istifadə edəcəm. Bəs deyə bilərsiniz ki, müəllim hardan bildiniz ki, orta həddin qaydasıdır? Çünki görürəm verilən həddlər yenə ardıcıldır. Ardıcıldırsa mən onda orta həddin kvadratı bərabərdir kənardakıların hasili yaza bilərəm. Aparıb yuxarıda da bu ikisinin əvəzinə B10 üstəgəl 10'un kvadratını yazsam, kvadratı yazmalıydım. Bir dənə də B10 burada var, yəni bu mənə BN üstəgəl 10'un kubunu verir. BN üstəgəl 10'da 6 üstə 3'də 2'dir. Yəni mən 6 üstə 3'də 2'nin təzədən kubunu tapmalıyam. Bu da 6 üstündə 3'də 2 vurulur 3'ə, 3'dən gedir, 6'nın kvadratı qalır. O da 36 qalır. Səksən ikinci sual. Həndəsi silsilənin 1-ci və 3-cü hədlərin cəmi 20. Yəni B1 üstəgəl B3 bərabər 20. 2-ci və 4-cü hədlərin cəmisi 80. Yəni B2 üstəgəl B4 də 80'dir. Bu silsilə vurğunu tap deyir. Əslində baxan kimi buradan silsilə vurğunu tapmaq olar, amma yəni gəlin yenə də biz yazaq. Necə yazaq? Aşağıdan deməli sürətdən B1'i çıxardaq. Sürətdən yəni birinci ifadədən B1'i çıxardaq çölə qalsın. 1 üstəgəl 2 kvadrat bərabər 20. Aşağıdan da B2'dən də buradan da elə B2'ni çıxardaq. 1 üstəgəl 2 kvadrat bərabər 80 qalsın. Və bunları bir-birinə bölək. Onda alaraq B1 böl B2 bərabərdir. 1 bölü 2 kvadratlar gedər 20 bölü 80. Yəni 4'də 1. Biz də bilirik ki, Q nəyə bərabərdir? Q də B2 böl B1'ə bərabərdir. Yəni bunun tərsinə 1'də 4'ə, yəni o da 4'ə. Deməli silsilə vurğumuz 4 imiş. Keçdik 83'ə. 83'də də yenə deyək ki, 1-ci və 3-cü həddin cəmi 4, 2-ci və 4-cü həddin cəmi isə 20'dir. Bax, yenə elə bunların özünün nisbəti, yəni 20'nin 4'ə nisbəti, mənə elə Q-nü verər, əgər belə həmişə ardıcıl hədlərdirsə. Yenə bunu da görmək üçün yenə sürətdən B1'i çıxardaram, 1 üstəgəl 2 kvadrat qalar, 4. Aşağıdan da B2'ni çıxardaram, yenə 1 üstəgəl 2 kvadrat qalar, 20. Sonra bunları bir-birinə bölərəm, qalar B1 böl B2 bərabərdir 4 böl 20. Yəni 5'də 1. Q də bunun tərsidir, B2 böl B1 deməkdir. Yəni 5. Cavabımız 5. Keçdik 84'ə.
Baxın 84-də nə etmək lazımdır bu cür suallarda? Yazıb hamısını B1-ə gətirmək lazımdır. Bax B1 vurulsun. B4-ün əvəzinə də B1 vur 2 kubu, B10-un əvəzinə də B1 vur 2 üstü 9 bərabər 8. Baxın B1, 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 yəni B1-in kubu vurulsun 2 üstü 3-ü də 2 üstü 9-a vurunda 2 üstü 12 bərabər 8. Baxıram ki, bax 2 üstü 12-də 2 üstü 4-ün kubudur. Yəni bu B1 vur 2 üstü 4-ün kubuymuş 8. B1 vur 2 üstü 4-də mənə B5-i verir. Yəni B5-in kubuymuş 8. Onda B5-in özü 2-ymiş. Məndən də B3 vur B7-ni soruşur. B3 vur B7-ni. Bunu da yenə B1-ə gətirib də görmək olar. Həm də bilmirəm ki, B5 bunların elə orta həddidir də 3 ilə 7-nin. Yəni onların hasılı B5-in kvadratını verməlidir mənə. B5 də 2-dirsə 2-nin kvadratı yəni 4 olmalıdır cavab. 85-i də bu qaydanı yazacağım indi. Mən tez-tez yazıb silirəm, amma yəqin ki, siz mənim bu deməli metoduma öyrəşmisiniz. Siz ona görə ya videonu saxlayıb həlli yazın dəftərinizə və yaxud digərini özünüz yazın. Deməli, yenə mən hamısını B1-ə gətirməli idim. B1 olduğu kimi qalır. B8-in əvəzinə B1 vur 2 üstü 7. B12-in əvəzinə isə B1 vur 2 üstü 11 yazıram. Bərabər də 64. Yenə B1-lər 3 dənədir. Yəni B1-in kubu vurulsun 2 üstü 7. Burada 11, burada 18. Bərabər 64. Yenə bu mənə B1 vur 2 üstü 6-nın kubunu verir. 64. 64 də 4-ün kubu daxı. B1 vur 2 üstü 6-da mənə B7 verir. Deməli, B7 4-üymüş. Məndən də B4 vur B10-u soruşur. Bax, yenə 10-cu hədlə 4-cü həddin cəmi yarısını neçə eləyir? 7 eləyir. Yəni, yenə bunların hasılı mənə B7-nin kvadratını verir. B7 B4-dən 3 vahid sonradır, B10-dan da 3 vahid əvvəldir. Yəni, onların ortasıdır. Orta həddin kvadratını verir. O da 4-ün kvadratı 16. Bu da belə getdi. Keçdik 86-ya. Deməli 86-da da uşaqlar B8-in əvəzinə baxın B1 vur 2 üstü 7 yazıram. Onun da başında kvadrat var. Çıxılsın B1-in də kvadratı qalsın yerində. Məxrəcdə də B15-in əvəzinə yazıram. B1 vurulsun 2 üstü 14. Çıxılsın B1. Daha sonra sürətdən görürəm ki B1-in kvadratını çıxarda bilərəm. Nə qalır? Bax burada 2 üstü 7-nin kvadratı da bizə 2 üstü 14 verir. Qalır 2 üstü 14 çıx 1. Məxrəcdən də B1-i çıxarda bilərəm. Qalır yenə 2 üstü 14 çıx 1. 2 üstü 14 çıx 1-lər gedir. B1-in kvadratını da B1-ə böləndə elə B1 qalır. Yəni deməli bu nisbət bizə elə B1-i verir. Şərtdə də B1-i 5 verib. Deməli cavabımız 5-dir. 86-cı sualda. İndi baxırıq 87-yə. Eyni qaydada B9-un əvəzinə yazıram. B1 vurulsun 2 üstü 8. Üstdən edən kvadrat. Çıxılsın. B1-in kvadratı bölünsün. B1 vurulsun 2 üstü 16. Çıx B1. Yenə məxrəcdən B1-i çıxardıram. Qalır 2 üstü 16 çıx 1. Sürətdən də yenə B1-in kvadratını çıxardıram. Burada yenə 2 üstü 8-in kvadratı qalır. O da bizə 2 üstü 16 verər. Çıxılsın. B1-in kvadratının hamısını çıxartmışıq deyə 1. Yenə 2 üstü 16 çıx 1-lər getdi. Yenə B1-in kvadratı böl B1. Bu yenə bizə B1 verər. B1 də bu səfər 4 verib. Cavabımız deməli yenə 4 olar 87-ci sualda. Keçək 88-ə. $88-ci sual deməli deyir ki, Sn bərabərdir. 2 vurulsun 3 üstündə n çıx 2. Silsilə vurğunu deyir tap. Silsilə vurğunu tapmaq üçün mən B2-ni B1-ə bölməliyəm. B2-ni də tapmaq üçün S2-dən S1-i çıxmalıyam. Yazaq. S2. Yəni aparıb n-in yerinə 2 yazırıq. Eləyir 2 vurulsun 3 üstü 2 çıx 2. Yəni 2 vur 9 çıx 2. Yəni 16. Amma bu S2-dir hələ. İndi mən S2-dən çıxmalıyam S1-i. Bundan bərabər qoymağım burada yanlış oldu. Belə qoyaq da. İndi çıxmalıyım S1-i. Bir dəfə də aparıb n-in yerinə 1 yazsam olur 2 vurulsun 3 üstü 1 çıx 2. Mörtəzədə yazaq da bu da. Bu da eləyir 16 çıxsın. Mörtəzənin içi 4 eləyir. 4 qalır 12. Deməli B2-miz oldu 12. B1-imiz də elə S1-ə bərabərdir. Yəni aparıb n-in yerinə 1 yazmaq. O da elə 4 eləyirdi. Deməli mən B2-ni B1-ə bölməliydim 2-ni tapmaq üçün. Yəni 12-ni bölürəm 4-ə. 3 baxın. B2-ni 12 tapdıq. B1-i 4. Deməli 88-ci sualda cavabımız 3.
Keçdik 89-a. Deyir, həndəsi silsilənin ilk 6 həddinin cəmi ilk 3 həddinin cəmindən 28 dəfə böyükdür. İlk 6 həddin cəmi, yəni S6. Necə tapırıq onu? B1 bölünsün 2 üstü 6 çıx 1 bölünsün 2 çıx 1. Bu əgər ilk 3 həddin cəmindən 28 dəfə böyüksə, yəni mən bunu bölsəm S3-ə, onda əvvəlinə S6 yox, S6 böl S3 yazım. S6 böl S3 bərabərdir. Bax, S6-ını yazmışıq indi. Böləcəm S3-ə. Bölündə də tərsinə vururam. Bunu vurmaya çevirirəm. 2 çıx 1 qalxır göyə. Burada da B1 vurursun. 2 üstü 3 çıx 1 olur. S3-ün əvəzinə bunu yazdıq. 2 çıx 1-lər gedir. B1-lər gedir. Qalır 2 üstü 6 çıx 1 bölünsün 2 çıx. 2 üstü 3 çıx 1. 2 üstü 6 da 2 kubunun kvadratıdır. Onda bunu 2 kubu çıx 1 bir dəfə. Bir dəfə də 2 kubu üstə gəl 1 yaza bilərəm. Bölürəm məxrəcdə 2 kubu çıx 1-ə. 2 kubu çıx 1-lər gedir. Qalır 2 kubu üstə gəl 1. Bu da bizə deyir ki 28 dəfə böyükdür. 28 dəfə böyüksə S6-nı S3-ə bölündə mən 28 almalıydım. Yəni bu 28 isə buradan 2 kubu bərabər 27 və 2 bərabər 3 taparım. Bizdən silsilə vurğun soruşudur. Deməli 89-cu sualda cavabımız 3. Keçdik 90-cı suala. Deyir 10 sayda həddi olan həndə silsilədə silsilə vurğu 2-dir. 2-dir. Əla. Bu silsilənin cüt nömrəli hədlərinin hasilinin tək nömrəli hədlərin hasilə nisbəti tapın. Cüt nömrəli hasillər kimdir? Hədlərin hasili B4, B2 vur, B4 vur, B6 vur, B8 vur, B10. Bunu bölməliyik tək nömrəli hədlərə. B1 vur, B3 vur, B5 vur, B7 vur, B9. Baxın görün nə alınır. B2-ni B1-ə böləndə qalır 2 vurulsun. B4-ü B3-ə böləndə qalır yenə 2 vurulsun. B6-nı B5-ə böləndə 2, yenə 2, yenə 2. Yəni 2 üstü 5 qalır. 2 də bizdə 2 idi. Yəni 2 üstü 5. Cavab deməli 32 qalır. Bu da oldu 90-cı sual. Keçək 91-ə. 91-də görürsünüz yenə ardıcıl həzz sözləri işlənilib. Demişdim ki, burada orta həddən istifadə edirik də. Deməli A4 B12. Bizdən B böl A nisbətini soruşur. Bax görürsünüz ki, B 4 ilə 12-nin arasında. Deməli onda B kvadrat bərabərdir 4 vur 12 yaza bilərəm. Yəni 48. B də eləyir müsbət mənfi kök altında 48. Bəs B-ni tapdım, yaxşı. A-nı necə tapım? Və yaxud belə də yazmaq olardı əgər istəsəydik. Nəsə elə yazmadıq da belə yazdıq getdim. Kök altda 48-də nəyə bərabərdir? Müsbət mənfi 16 və 3 yazsam 4 kökdə 3 eləyir. Bax B əgər müsbət mənfi 4 kökdə 3 olubsa, deməli kökdə 3-ə vurublar da. Onda bunu da biz kökdə 3-ə bölsək 4-ü. Yəni burada alınacaq qəribə bir ədəd alınır. Deməli kökdə 3-ə vura-vura gediblərsə, deməli burada 4 bölünsün, müsbət mənfi kökdə 3 olacaq. Kökdə 3-ə vurublar 4-ü alıblar, təzədən kökdə 3-ə vurublar 4 kökdə 3, təzədən bir dəfə də vurublar 12. Deməli A da budur, bax 4 böl kökdə 3. B də budur, 4 kökdə 3. Bizdən B-ni A-ya bölməyimizi istəyir. Yəni müsbət mənfi 4 kökdə 3-ü bölməliyik 4 böl kökdə 3-ə. Onda da tərsinə vururduq. Kökdə 3 böl 4-ə vurmalıyam. Kökdə 3-lər 4-lər gedir, daha doğrusu kökdə 3-ü də kökdə 3-ə vuranda elə 3 eləyir. Müsbət mənfilər də getdi, elə yəni müsbət 3 qalır sadəcə. Deməli 91-ci sualda cavab 3 olmalıdır. 92-ci suala baxaq. Deyir, hədləri müsbət olan B-in həndəs silsiləsində B2 vur, B6 vur, B8 deməli B10 bərabərdir 36 olarsa. Yaxşı, hamısını B1-ə gətirsəm görək nə alınır. Bax B2-nin əvəzinə yazıram B1 vur 2, B6-nın əvəzinə B1 vur 2 üstü 5, B8-nin əvəzinə B1 vur 2 üstü 7, B10-ın əvəzinə B1 vur 2 üstü 9 bərabər 36. Neçə dənə B1 oldu? 1, 2, 3, 4 dənə. Yəni B1 üstü 4 vurulsun. 2 burada, 5 dənəsi burada, 6 dənə, 7 dənəsi burada, 13, 9 dənəsi də burada 22. 36 oldu. Bu da B1 kvadratı vur 2 üstü 11-in nə idi? Kvadratıdır 36. Deməli onda B1-in kvadratı vur 2 üstü 11 özü 6 imiş.
Bizdən də B1 vur B12 hasilini soruşur. B1 vur B12, B1 vursun B12'nin də əvəzinə B1 vur 2 üstü 11 yazsam, bu da elə B1'in kvadratı vur 2 üstü 11 edir. Bizdən bunu soruşur. Biz də bayaq bunu tapdıq da, elə bayaq dedik ki 6 olmalıdır. Yəni cavabımız 6. Hamısını B1'e gətirməklə tapdıq. İndi 93'ü tapaq. 93'də sürətdən B2'ni çıxarsam qalır Q kvadrat çıx 1. 48. Aşağıdan da B1'i çıxarsam Q kvadratı çıx 1 bərabər 16 qalır. Bunları tərəf-tərəfə bölsəm B2 böl B1 bərabərdir 48, 16 bölündə 3. Yəni Q bərabər 3 alınır. Q'nu 3 tapdım. Məndən də B6'ını soruşur. İstənilən birini yerinə qoya bilərəm. Məsəl üçün apar burada yerinə qoysam, amma Q'nun yerinə 3 qoysam. Onda alıram B1 vurulsun 3'ün kvadratı çıx 1 bərabər 16. Yəni B1 vur 8, 16. Deməli B1 2 imiş. B1 2 tapdım, məndən də B6'ını soruşur. B6'da B1 vur 2 üstü 5'dir də. B1 2'dir, vurulsun Q'müz də 3'dür. 3 üstü 5. 3 üstü 5 243 eləyir. Onu da təzədən mən 2'yə vursam əgər. Deməli 2 vur 243, o da 486 eləyər də yəqin ki. Deməli burada cavabımız olmalı 486. İndi baxaq 94'ə. 94'ün sualı deyir ki, hasilləri 64, ədədi ortaları isə 3'də 14'ə bərabər olan 3 ədəd həndəs silsiləsinin ardıcıl hədləridir. Ardıcılda amma bilmirik də, məsələn B1, B2, B3'dür, yoxsa B5, B6, B7'dir. Nömrələrin nə cür ardıcıl olduğunu bilmirik, amma ardıcıldır əsas odur ki. Yaxşı, onda ABC yazsam bunları. ABC formasında ardıcıldır. Deyir hasilləri 64'dir. Yəni A vur B vur C 64'dirsə, həndəs silsilədə orta həddin xassəsinə görə, deməli B-nin kvadratı bərabərdir A vur C-yə. Onda A vur C yenə B kvadratı yazsam, bir dənə də B-nin özü burada var, onu B kubu verir mənə bu hasil. Bərabər 64, B bərabər 4 alıram. B 4'dürsə, hasil opşu 64 idi. Hər tərəfi 4'ə vursam, A vur C bərabər 16 alaram. Ədədi orta, həndəsi ortaları, daha doğrusu ədədi ortaları 3'də 14 idi. Yəni A üstə gəl B üstə gəl C böl 3 bərabərcə 3'də 14'ə. 3'lər buradan aparsam, deməli A üstə gəl B üstə gəl C 14'dür. B-ni də 4 tapmamışam. Deməli A üstə gələn C-nin heç C bərabərdir 10'a. Baxın, buradan fikirləşə bilərik. Bu hansı ədədlərdir? Vuranda 16 eləyir, toplayanda 10. Əslində burada əvəzləmə üsulu ilə tənlikdə yazmaq olar. Amma şifayı da tapsaq, burada biri 2 alınır, digəri isə 8. Birinci ardıcıl yazmışsa balacaya 2 yazdım. Q'müz də yəqin ki müsbətdir. Ona görə də yəni artan silsilədir. Birincisi 2'dir, digəri 8'dir. Bizdən böyüyün soruşur və ədədlərin böyüyü. Böyüyü 8 oldu. Keçdik 95'ə. %95'də nə deyir? Yazıb ki, B1 üstə gəl B2 üstə gəl B3 bərabərdir 6. Bizdən B4 çıx, B1'i soruşur. Deməli, yenə uşaqlar, buradan B1'i çıxartsam, qalar 1 üstə gəl Q üstə gəl Q kvadrat bərabər 6. Amma yox, bu əlverişli üsul olmadı axı. Q'nu mən necə tapacam? B4 çıx B1 18'dir. Bəlkə oradan istifadə edək. Hələ belə istifadə edəcəyim. B4 çıx B1. B4'ün əvəzinə yazıram B1 vur Q kubu çıx B1. Bunu verib bizə 18'dir. Bizdən vurğu soruşur, Q'nu soruşur. Bu 18'dirsə, buradan B1'i çıxardıram. Qalır Q kubu çıx 1 bərabər 18. Biz də belə bir ifadə almışıq ki, B1 vurulsun Q kvadrat üstə gəl Q üstə gəl 1 bərabər 6. Bunları bir-birinə bölsəm, B1'lər gedir. Q kubu çıx 1 də buna böləndə bu aşağıdakı ifadə elə Q kubu çıx 1'in açılışının ikinci tərəfidir. Baxın, Q kubu çıx 1'in açılışı necədir? Q çıx 1 Q kvadrat üstə gəl Q üstə gəl 1'dir. Yəni bunu mən Q kvadrat üstə gəl Q üstə gəl 1'ə bölsəm, bu hissələr gedir, sadəcə Q çıx 1 qalır. Bərabərdir 18 bölü 6, yəni 3. Q çıx 1 3-dürsə Q özü 4 imiş. Bizdən yəni silsilə vurğunu soruşurdu. Bu da cavab oldu 4.
Deməli, hər ikisini B1-ə gətirdik, sonra bir-birinə böldük. Keçdik son səhifəyə. Yenə hamısını B1-ə gətirəcəm 96-cı sualda. B1-i çıxardacam mörtəzə xaricinə. Qalacaq orada 1 üstəgəl 2 üstəgəl 2 kvadrat. 26. Aşağıdan da yenə B1-i çıxardacam. Qalacaq 2 kubu çıx 1 bərabər 78. Yenə aşağıdakı yuxarıya bölsəm. B1-i B1-ə bölünə gedir. 2 kubu çıx 1-i yuxarıdakı ifadəyə böləndə qalır 2 çıx 1. 78 də 26-ya böləndə 3. 2 çıx 1 3 isə 2 yenə 4-dür. Deməli 96-cı sualda yenə cavab 4. Keçdik 97-yə. 97-də yazıb ki, B3 vur B12. Bunları yenə B1-nə yazsam. B1 vur 2 kvadrat vurulsun. Bunu eləməsəm də olar ki, bax, burada əmsalların cəmi 15-dir. Burada da əmsalların cəmi 15-dir. Əmsallar yox, daha doğrusu indekslərin cəmi. Hər ikisində 15-dir və bizdən soruşulanda da indekslərin cəmi 15-dir. Yəni, əslində biz bilməliyik ki, elə əvvəlcədən. Bunu heç göstərməyə ehtiyac yoxdur, amma yenə də kim istəsə özü yaza bilər. B3 vur B12 ilə bərabərdir B7 vur B8-ə. O da həm də elə bərabərdir B6 vur B9-a. Çünki hər üçündə indekslərin cəmi 15 edirsə, onların deməli hasilləri bərabərdir. Bizdə verib deməli bir dəfə x kvadrat üstəgəl 8x bərabər olmalıdır 9x üstəgəl 12-yə. Buradan bərabər həll edib x-i tapacağıq. Sonra da bizdən B6 vur B9 soruşur. X-in qiymətini aparıb yazacağın yerinə. X-də özdə müsbət kökü lazımdır. Buradan sola keçsək hamısını x kvadrat üstəgəl 8x çıx 9x çıx 12 bərabər 0 yazarıq. Buradan da alır x kvadrat çıx 8, daha doğrusu çıx x qalır. Çıx 12 bərabər 0. Vietlə kökləri fikirləşsək x1 bərabərdir -3, x2 bərabər 4 taparıq. -3 olmaz demişdik ki, x müsbət olmalıdır. Deməli x 4-dür. 4-ü aparıb istənilən birində ya bunda yerinə yazmaq lazımdır. Çünki B6 vur B9 da elə B7 vur B8-ə bərabərdir. Yəni B6 vur B9 da elə 9x üstəgəl 12 yaza bilərəm. X-də 4 tapmamışam, aparıb yerinə yazıram. 36 üstəgəl 12 48 alınır. Deməli 97-ci sualda cavabımız olmalıdır 48. 98-də eyni bu qayda ilə yazaq. Yenə baxın indekslərin cəmi 27, burada da 27, burada da 27. Deməli bunlar bərabər olmalıdır. Yəni x kvadrat üstəgəl 9x bərabərdir 12x üstəgəl 10. Buradan yenə hamısını sola keçirsəm x kvadrat çıx 3x çıx 10 bərabər 0 alaram. x1 bərabərdir -2, x2 bərabər 5 alaram. Mənfi kök bizə lazım deyil. Yəni x 0 idi. Bu boş çoxluqdur. Yəni kənar kökdür daha doğrusu. x2 5 olmalıdır. Yəni B8 vur B19 ilə həm də bərabərdir B10 vur B17-yə. O da 12x üstəgəl 10 idi. İndi x-in yerinə 5 qoysam cavab 70 edir. Deməli cavab 70 olmalıdır burada. Keçdik 99-a və 99 da demək olar ki, bu mövzunun yeganə və ən çətin sualıdır. Ona görə 99-u biraz uzaq planda yazacağam ki, bizə daha çox yer lazım olacaq. 99. Bizə S-i verib 5 S-i soruşur. Yəni bu S-i 5-ə vurmalıyıq. Amma mən fikirləşirəm ki, bunu 5-ə vursam, həm orada 6-da 5 alınır, həm sonra 36-da 10 falan. 5 ilə yəni bu kəsir uyğunlaşmır. Amma məxrəc görürəm ki, 6-larla nəsədir. Onda mən gəlim 5S-in əvəzinə 6S çıx S yazım. Yəni əvvəlcə 6S-i tapaq. S-i bilirəm. İndi 6S-i tapacam. 6S nə deməkdir? Hamısını vuracam 6-ya. 6-da 1-i 6-ya vuranda 1 üstə gəl. Bax 6-nın kvadratındakı orada var 6-nın kvadratında 2 vur 6. Onu da 6-ya vursaq. Kvadratla bir dənəsi gedir qalır 6-da 2. Daha sonra digərində kubdur. Kubla biri gedir qalır 6-nın kvadratında 3. Üstə gəl nöqtələr qoymalıydım. Nöqtələr üstə gəl 6 üstü n-də n-i vuranda 6-ya. 6-nın bir dənəsi gedir. Aşağıda qalır 6 üstü n çıx 1-də n. Hamısını 6-ya vurdum da çünki 6S-i tapırdım. Üstə gəl və s. İndi S-i də aşağıda yazıram təzədən. 6S-dən S-i çıxacam axı. S-i də verildiyi kimi yazıram. S-də necə verilib? 6-da 1 üstə gəl 6-da 2 daha doğrusu 6-nın kvadratında 2 üstə gəl və s. üstə gəl burada bir dənə də var idi 6 üstü n çıx 1-də n çıx 1 ayrıca bir dənə də üstə gələm 6 üstü n-də n üstə gəl və s. Bunları bir-birindən çıxacam.
Bura niyə biraz boş saxladım? Bax, çünki 6-dakıdan 6-da 1 çıxacam. 1-dən dəyməyəcəm. Buna da 0 üstəgəl yazım elə-belə. Yəni 1-dən çıxıram 0-ı. 6s-dən s çıxıram, 5s qalır. 1-dən 0 çıxıram, qalır 1. 6-dakıdan 6-da 1 çıxıram, qalır 6-da 1. İndi 6-nın kvadratında 3-dən 6-nın kvadratında 2-ni çıxıram, qalır 6-nın kvadratında 1. Üstəgəl. Belə-belə geçsək üstəgəl. Burada da qalacaq 6 üstü n çıx 1-də 1. Belə-belə gedir. Deməli, biz 5s'imiz budur. 5s'imiz də görürük ki, artıq silsilə əmələ gətirir. Hər dəfə 6-da 1-ə vurulub. Yəni, bu sonsuz azalan silsilədir. Bunu cəmində necə tapırıq? B1 bölünsün 1 çıx Q ilə. B1'imiz 1'dir, çıxılsın. 1 bölünsün, 1 çıxılsın. Q'miz də 6-da 1'dir. Bu da eləyir 1 bölünsün 6-da 5. Yəni 5-də 6. Bu da 5-də 6 da bizə 1/2 verər. Deməli, 5s'imiz 1/2 bərabər imiş. Yəqin ki, aydın oldu. Hətta biraz da uzaq planda göstərməyə məcburam. 99-cu sual. Bax, belə 6s'dən s-ə çıxdıq. Gördük, sonsuz azalan silsilə qaldı. Onda cəmini düsturundan tapdıq. 1/2. Yəqin ki, aydın oldu. Keçək 100-cü suala. 100-cü sual uyğunluğu müəyyən edildi. Yenə sonsuz azalan həndəs silsilənin cəmi düsturudur. O s bərabər idi B1 bölünsün 1 çıx Q ilə tapırdıq da. Birinci üçün tapsaq 3 bölünsün 1 çıxılsın -2-də 1 o toplam olacaq ona görə. 3 bölünsün 2-də 3. Bu da bizə 2 verər. Yəni 1-ə uyğundur D variantı. İkincidə B1 bölünsün, yəni -3 bölünsün 1 çıxılsın 2-də 1. Bu da -3 bölünsün 2-də 1. Bu da -6 verər. Yəni aiddir B variantı. Üçüncünü də elə buradan yazıram. B1 bölünsün, yəni 3 bölünsün 1 çıx 2-də 1. Bu da 3 bölü 2-də 1. Yəni o da 3 vur 1-də 2 deməkdir. O da 6 eləyər, müsbət 6. Yəni C variantı. Deməli 100-cü sualda 1D, 2B, 3C. Eyni qayda ilə 101-i də siz yazarsınız. 101 də çox asandır. Düsturuna yəqin ki, hamı yaza bilər. Bir daha düsturu yazıram bura. S bərabərdir B1 bölünsün 1 çıx Q. Keçək 102-yə. 102-də deyir ki, silsilə vurğunu tap, silsilə vurğunu soruşacaq. BN-i verib, bizdən silsilə vurğularını soruşur. Birinci üçün tapsaq, bax, birincidə BN yazıb ki, 3 vurulsun 2 üstü N-dir. Silsilə vurğunun Q-nü soruşur. Q-nü ən rahat tapmaq üsulu nədir? Nə eləmək lazımdır onu? B2-ni B1-ə vurmaq. Bölmək daha doğrusu. Aparıq yerinə 2 yazırıq. Yəni 3 vurulsun 2 üstü 2-ni bölürəm. B1-ə 3 vurulsun 2 üstü 1-ə. 2-lər gedir. 4 bölü 2 qalır. Cavab 2 eləyir. Deməli, silsilə vurğumuz 2-dir. Yəni 1-ə aiddir C variantı. Elə bax, bu 2 həm də silsilə vurğunu göstərir. Məsələn, 3-cüyə aid olacaq silsilə vurğu 3-dür. Yəni A variantı. Burada da 2-də 1 olacaq. Yəni D variantı. Hardan bildim 2-də 1 olacaq? Çünki ikincidə BN bərabərdir 3 vurulsun 2 üstünə -n yazıb. Mənfi qüvvət neyini onu tərsinə çevirir. Yəni 2-də 1 üstü N-ə çevirir. Elə bu da silsilə vurğunu göstərir əslində. Yəni 2-də 1. Yəni 1-ə C, 2-yə D, 3-ə A. Eynisini 103 üçün də eləsək. Baxın, yenə daha qısa görmək üçün. Baxın, silsilə vurğunu bunları göstərir. 5 üstündə -n-dirsə, o bizə verəcək 5-də 1 üstündə N. Deməli, silsilə vurğu 5-də 1 imiş. Q, yəni 0,2 imiş. Bu birincidə. İkincidə 4 üstü -n yazıb. Yəni, bu eləyir 4-də 1 üstündə N. Yəni, 0,25 üstü N-dir. Deməli, silsilə vurğumuz 0,25-dir. Üçüncüdə 4 vurulsun 5 üstü N yazıb. Deməli, silsilə vurğunun özü elə 5-dir. Q 5-dir. Yəni, 1-ə aiddir 0,2 Y. 2-yə aiddir 0,25 D. 3-ə də aiddir Q5, yəni A. Deməli, 1-ə Y, 2-yə də 3A. Və beləliklə də uşaqlar həndəsi silsilə mövzusunda sualların hamısını bitirdik. 103 dənə sual idi. Növbəti videoda artıq siz son bölmənin izahını görəcəksiniz. Ədədi və həndəs silsilələrə aid məsələlər. Bu da yəqin ki, bu mövzunun belə deyək, ən çətin, ən samballı hissəsidir. Yəni, həm bu son hissədə ədədi və həndəs silsilərin artıq qarışığına aid bir məsələlər işləyəcəyik. Kim əvvəlcə həndəsi silsilərini və ədədi silsilərini ayrı-ayrılıqda yaxşı başa düşmüşdüsə, onlar üçün rahat olacaq. Amma yox, qarışdıranlar, düsturlarını tam bilməyənlər varsa, onlar bax, son bölmədə çox əziyyət çəkəcəklər. Ona görə düsturları, qaydaları təkrarlayın, sonra gəlin videoya baxın. Belə, sağ olun, salamat qalın. Növbəti videolarda görüşənədək.